17. fəsil. O, bu səhər özünü əvvəlkindən qat-qat yorğun hiss edirdi. Əgər Marianna bugün də onunla görüşmək istəyəcəksə, onda sabah onun heç bir qüvvəsi qalmayacaqdı. Yoxsa Drongo özünü istədirdi, Marianna oyandı və ləzzətli gərnəşdi. Sabahın xeyir, bəs mənim qəhvəm hanı? Yataqda qəhvə içməkdən zəhləm gedir, deyə Drongo mızıldandı. Mən bilən əvvəlcə dişləri təmizləmək və duş qəbul etmək lazımdır. Marianna yataqdan qalxa-qalxa, mənim atamı kimisən, deyə başını yırğaladı. Drongo telefonun dəstəyini qaldırdı və səhər yeməyi sifariş etdi. Marianna vadın otağından çıxan zaman səhər yeməyi artıq masanın üzərində idi. O xalat geyməyi unutmuşdu. Drongo onun Həvvanın qiyafəsində görüncə qeyri-iradi olaraq mısmırığını salladı və xalatı ona uzatdı. Əcəb moralistlər olmuşuq, deyə Marianna xalatı dartıb alaraq gülümsündü. Əgər son iki günün, yaxud dəqiq desək iki gecənin nə ilə məşğul olduğumuzu yaddan çıxarsaq. Bu yaxşı hal deyil, deyə Drongo yalandan ah çəkdi. Bir daha heç kimin qarşısında bu görkəmdə görünməsəniz yaxşı olar. Qadında müəmmə olmalıdır, deyə Marianna gülməli tərzdə səsini uzatdı. Bəs Almaniyada nə edəsən? Orada sonra da ümumiyyətlə hamı çılpaq gəzir. Almaniyanı sevirəm, orada nudizm adı bir şeydir. Biz Almaniyada deyilik. Sən orada paltarda çimirsən? Yox, xalatda. Bu qocaya niyə baş qoşdum axı, deyə Marianna çəkdi. Gələn dəfə cavan birisini də aparam. O saatına nəzər saldı və ufuldadı. İlahi, mənim bugün nazirlə görüşüm var. Mən gecikə bilərəm. Taksi çağır, dedi və tələsik geyinməyə başladı. Drongo maraqla onun qızdırmalı adamlara xas olan hərəkətlərini izləyirdi. Mənim kalkutkam hanı, deyə Marianna qışqırdı. Hara itirmisən? Almaniyada çox vaxt kalkutkasız gəzirlər, üzündə təbəssüm əsəri olmayan Drongo dedi. Mən ümumiyyətlə, belə azadlıq sevər bir varlığın qəzetdə jurnal işləməsinin çətin məsələ olduğunu güman edirəm. Miqyas o miqyas deyil, sənə daha yaxşı tanınan Amerikan nəşriyyatlarını tutmaq gərəkir. Marianna onun kalkutkanı əlində tutduğunun fərqinə varmadan, mənə ələ salırsan, hanı mənim kalkutkam, deyə bütün otağı axtarmağa başladı. Drongonun onun əlində tutduğunu görmürdü, nəhayət gördü. Sağ ol, deyə kalkutkanı qamarladı və onun otağına cumdu. Yeri gəlmişkən, deyə oradan qışqırdı. Rəfiqələrimə əksi səninlə tanış olmağı arzu edirlər. Mən onlara sənin haqqında o qədər danışmışam ki. Drongo geyinməyə başladı. Doğrudan mı sən onlara bütün hər şeyi danışmışsan, deyə soruşdu. Hamısını yox, o başını vanna otağından bayır uzadı. Sadəcə olaraq sənin nömrəndə gecələdiyimi demişəm. Bir də yenə sənin yanına gəlməyə hazırlaşdığımı demişəm. Sən bütün bunları öz rəfiqələrinə danışmışsan, o çox şeylərə yenidən adət etməli olacaqdı. Bu nəsil tamamilə başqa idi. Sanki onu heç nəyələ unutdurmaq mümkün deyildi. Əlbəttə danışmışam, deyə vanın otağından qızın səsi gəldi. Ancaq sən narahat olmaya bilərsən. Ya mənim rəfiqələrim, ya qəbir. Eyni şeydir, onlar heç kimə heç nə deməzlər. Onların özlərinin də hərəyə iki qəbri var və s. İkicə gündən sonra bütün şəhərin bizim görüşlərimizdən xəbər tutacağından qorxuram. Sən mənim rəfiqələrimi tanımırsan, onlar heç kimə heç nə deməzlər, deyə Marianna vanın otağından yürüb çıxdı. Taksi çağırmısan? Yox. Niyə? Aşağı taksi dayanacaqdır. Ora həmişə maşınla dolu olur. Taksi sifariş etmək gecə, yaxud sübh tezdən lazım olur, deyə Drongo tələsmədən izah etdi. Xudahafiz, məni ötürməyə bilərsən, deyə Marianna qapıya tələsdi. Sonra geri döndü, ona hava öpüşü göndərib və qapını açırparaq getdi. Drongo təzəcə qapıya çatmışdı ki, Marianna qayıdaraq tələsik onu tıqqıldatdı. Drongo qapıyı açdı. Deməyi unutdum, bu gecə yenə gələcəm. Bəlkə mən üçün ayrıca bir kart açdırasam. O Drongoya göz vurdu və liftə yürüdü. O bir daha bu tipdən olan qadınlarla az-az rastlaşdığını düşündü. Yoxsa artıq onun özü indiki nəslin tələbatından xəbərsizdir. Hərçənd bir tərəfdən Marianna onun özü ilə həmyaşıd olan uşaqlardan üstün tutmuşdu. Amma bunun bir mənası da yox idi. O elə eyni məmnuniyyətlə daha cavanlarla görüşəcəkdi. Həyat onun üçün maraqlıdır. O bu görüşlərdən və tanışlıqlardan zövq alır. Hələ onun üzünə həyatın şapalağı dəyməyib. Ah, necə köbut səslənir, o hələ taleyin zərbələrini almayıb. Gənclikdə hər şey necə də aydın və bir mənalı görünürmüş. Drongo qüdəcəsini geyinib nömrədən çıxmağa hazırlaşdı. O getməzdən əvvəl otağa nəzər çaldı. Buraları yığışdırsınlar deyə qapıya lövbəçi yazmaq lazımdır. Hərcən donsuz otellərdə nömrələr səhərlər yığışdırırlar. O, bütün dünyadakı otel qulluqçularının kiçik bir hiləsini artıq çoxdan anlamışdı. Onlara təhkim olunmuş bütün otaqları lap səhərdən yığışdırmaq onlar üçün vacibdir. Həm də əgər onları rahat etməyin lövbəciyi asırdısa, onda qulluqçular saat 10-a 11-ə kimi başqa nömrəli yığışdırana can səbirlə gözləyirdilər. Amma orada yığışı bitirənlər sonra öz işlərini tez başa vurmaq üçün onun da nömrəsini qaydaya salmaq istəyirdilər. Narahat etməyin, lövbəci onları əsəbləşdirməyə başlayırdı. Buna görə də onlar ucadan söhbətləşir, qonşu nömrələrdə səsküy salır, açarları şıqqıldadır. Bir sözlə, kirayənişinin oyanması üçün hər şey edir, amma bu zaman müəyyən ədəb qaydalarını da gözləyirdilər. Necə deyərlər, səs salmamağa çalışaraq səs salırdılar. Əgər son zamanlarda tez-tez rast gəlindiyi kimi qulluqçu qismində asiyalı kişilərlə işləsəydilər, onda kirayənişin otaqdan çıxanacan səbirlə gözləyərdilər. Qadınlar özlərini daha kəm hövsələ aparırdılar. Drongo nəşriyyata yollanarkən, əli boş getməmək üçün yolda tort bir
və bir şüşə şampan aldı. Ona göstərilən ünvanda çox da hündür olmayan 5 mərtəbəli bina vardı. O 3-cü mərtəbəyə qalxdı. Uzun dəhlizi keçərək nəşriyyatın lövhəciklərinin bərkidildiyi otaqlara doğru yönəldi. Elə bu an onun mobil telefonu zəng çaldı. Drongo telefonu açdı. Zəng edən anası idi. Mən sənə sağ ol demək istəyirdim, anası dedi. Sən elə bil ki, mənim rəfəqəmi o biri dünyadan qaytarmısan. Mən onun çoxdan həyatda olmadığını düşünürdüm. Çox sağ ol. Atam hər şeyi danışıb, Drongo dedi. O sənə onların telefonunun bağlandığını dedi. Hə, mən hər şeyi başa düşdüm. Bir də onlarda olsa, mənim çoxlu salam dualarımı yetirərsən. Özün də telefonu da götür ki, mən onunla danışa bilim. Hökmən, deyə o vəd etdi. Drongo aparatı götürüb qapını açdı. Böyük zalın hər tərəfində səliqə ilə qalanmış yeni kitab bağlıları yığılmışdı. Görünür, zal özünə məxsus bir nəşriyyat anbarı kimi istifadə olunurdu. Onun qarşısında gənc bir qız çıxdı. O 28-30-dan artıq yaşı olmazdı. Salam, deyə qız başını tərpətdi. Biz sizi gözləyirik. Məni, deyə Drongo ona tərəf döndü. Əlbəttə, Tatiana sizin barənizdə o qədər danışıb ki, siz nəşriyyatda çalışırsınız. Biz hamımız burada çalışırıq, deyə qız kitabları göstərdi. Bax, bu bizim məhsulumuzdur. Mən isə nəşriyyatın mətbuat katibiyəm. Qonşu otaqlardan digər qadın əməkdaşlar yığışdılar. Hamı gülər üzlə qonağı salamladı. Burada demək olar ki, ailəvi atmosferin hökm sürdüyü hiss olunurdu. Sonuncu Tatiana çıxdı. Drongo əlini sıxdı. Bu da bizim bütün təsərrüfatımız, deyə Feşkova əli ilə göstərdi. Bədii ədəbiyyat, uşaq ədəbiyyatı, dedektivlər, fantastika, incisənət haqda bir sözlə fərqli kitablar buraxmağa çalışırıq. Bizə əlbəttə çətindir, amma bir təhər çulumuzu sudan çıxarmağa çalışırıq. Tatiana uşaqlar üçün nəşr olunan kitabların birini ona göstərdi. Kitab çox qəşəng tərtib olunmuş və qərbi Avropa rəssamlarının rəngli rəsimləri ilə tamamlanmışdı. Yaxşı kitabdır, deyə nəşriyyatın poliqrafik ustalarını ürəkdən heyran olan Drongo təsdiq etdi. Bilirəm, deyə Feşkova cavab verdi, amma siz ən yaxşı kitabı belə satmağın necə çətin olduğunu təsəvvür edə bilməzsiniz. Elə inanılmaz bir rəqabət var ki, həm də latırca kitablar yaman çətinliklə gedir. Onları az-az alırlar. Rusça və ingiliscə olan kitabları satmaq daha asandır. Onda sizin 100 milyonla oxucunuz olur. Siz nahaq yerə tort gətirmisiniz. Biz də bu görüş üçün şirniyyat almışıq. Mənim otağıma gedək. Biz artıq çay hazırlamışıq. Sizin qəhvə içmədiyiniz mənim xatirimdədir. Sağ olun, deyə Drongo gülümsəndi. Nə vaxt söz xatirə kitabınızı verə biləcəyinizə söz verin, deyə Feşkova xahiş etdi. Mən sizin sərgüzəşlərinizin maraqlı olacağını düşünürəm. Siz onları latırçaya çevirəcəksiniz. Əlbəttə, bununla bağlı problem yoxdur. Bizdə rus dilindən latış dilinə çoxlu tərcümə edənlər var. Bizdə hələ əvvəlki zamanlarda necə mütəxəssislər qaldığını bilsəydiniz. Öz işinin həqiqi ustalarıdırlar. Sözün düzü, indi tərcümə ediləsi kitablar da elə çox deyil. Sizə başa düşürəm, Drongo dedi. Onlar direktorun otağına daxil oldular. Orada artıq boş qablar düzülmüşdü. Sizin çox yaxşı mətbuat katibiniz var, deyə Drongo qeyd etdi. Və bura çox rahatdır. Demək olar ki, ailəvi atmosferi var. Elədir, deyə Feşkova onunla razılaşdı. Axı mən qızların bəzilərinin əvvəllər laboratoriyada mənimlə birgə çalışdıqlarını sizə demişəm. Bizim mətbuat katibi isə mənim ən yaxşı rəfiqəmin qızıdır. Onun anası məktəbdə mənimlə oxuyub. Biz onunla birinci sinifdən dostluq edirik. İndi onun anası bizim şəhər prokurorluğunda prokuror işləyir. Bizim baş mühasib isə mənim üçüncü rəfiqəmdir. O da bizimlə bir sinifdə oxuyub. Deyəsən, siz ancaq özünüzün çoxillik tanışlarınıza etibar edirsiniz, deyə Drongo qeyd etdi. Məncə bu düzgündür, Tatiana dedi. Adamı ancaq yaxşı tanıyandan sonra ona etibar etmək olar. Bizim mətbuat katibini isə mən lap körpəlikdən tanıyıram. Razılaşın ki, belə adamlar işləmək xeyli asan olur. Buna görə Lilya Armandın intihar etməsinin qeyri-mümkün olduğunu deyən zaman mən ona inanıram. Bir adamla 20 il bir yerdə yaşamaq, onu belə böyük məhəbbətlə sevmək, onun bütün adətlərini, vərdişlərini bilmək, sonra isə onun gözlənilməyən hərəkətinə təəccüb etmək. Bu olmazın bir şeydir. Mən Liliyanın xatirini ona görə istəyirəm ki, o bütün faktların ziddini olaraq ərinin özünə qəsd etməsinə inanmır. Bəlkə biz nəyisə bilmirik, yaxud başa düşmürük. Amma hər halda mən ona inanıram. Hərçənd hər şeyin elə də sadə olmadığını da başa düşürəm. İşin bizə bəlli olmayan başqa tərəfləri də ola bilərdi. Siz nəyi nəzərdə tutursunuz? Bəlkə onun başqa çıxış yolu olmayıb, deyə Feşkova etiraz etdi. Bəlkə o, hər şeyin daha pis olacağından ehtiyatlanaraq belə etməyə məcbur olub. Bəlkə kimsə onun ailəsini təhdid eləyib və o getməyin, amma ona əziz olan insanın həyatını xilas etməyin daha yaxşı olduğunu qət eləyib. Bəzən belə şeylər olur. Siz necə düşünürsünüz? Olur, deyə Drongo nəzakətli razılaşdı. Amma bizdə belə faktlar yoxdur və istənilən halda o öz gedişi ilə arvadını olmazın acılara düçar edəcəyini anlamalıydı. Buna görə də indiki halda bu variant uyğun gəlmir. Mən ancaq öz gümanımı söylədim, deyə Tatiana izah etməyə tələsdi. Gəlin qızları çağıraq və şampan şüşəsini açaq. Çiçəklərə görə sağ olun.
Biz belə bir diqqətliyi gözləmirdik. Onlar saat yarımdan sonra binadan birgə çıxdılar. Dronqo hətta nəşriyyatın bütün qadın əməkdaşlıqları ilə şəkil də çəkdirməli oldu. O öz şəkillərini saxlamağı xoşlamasa da bundan boyun qaçırmadı. Dronqo mehriban qadınlarla vidalaşaraq Armand Crowley'nin atası evinə yola düşdü. Evdəki növbətçi kənar adamları nə üçün evə buraxmalı olduğunu anlamaqdan Feşkova ilə latış dilində uzun uzadı danışdı. O adətən barəsində lətfələr söylənən və bir qədər kütbeyin olması ilə fərqlənən Batikyana oğlanın tipik nümunəsi idi. Onun 25 yaşı olardı və o ev sahiblərinin icazəsi olmadan kənar adamları evə buraxmağın qeyri-mümkün olduğunu yaxşı bilirdi. Bağışlayın, deyə Dronqo söhbətə müdaxilə etdi. Tatiana, bəlkə bizim Berioskinlərə yaxud Klovislərə baş çəkmək istədiyimizi ona deyəsiz? Dronqo'nun nə dediyini anlayan növbətçi, Klovislər evdə yoxdur, deyə izah etdi. Natalya Nikolayevna isə evdədir. Mən bu saat ona zəng edərəm. O daxili telefonun dəstəyini qaldırdı və ikinci mərtəbədəki mənzilin sahibəsinə onun yanına naməlum şəxslərin gəlişi barədə izahat verməyə başladı. Feşkova dəstəyi götürməyənə kimi sahibə heç bir şey başa düşmədi. Lütfən bizi bağışlayın, Tatiana dedi. Sizin keçmiş qonşunuz Armandın həyat yoldaşı Lee Crowley'in bizə bura gəlməyə həvalə edib. Mənimlə birlikdə cinayət məsələləri üzrə tanınmış ekspert gəlib. Biz sizinlə söhbət etmək istərdik. Qalxın yuxarı, deyə qadın icazə verdi. Dəstəyi növbətçiyə verin, mən onunla danışım. Növbətçi Berioskinanın sözlərini dinlədi və onlara pilləkəni göstərərək sakitcə başını tərpətdi. Dronqo Feşkova ilə birlikdə ikinci mərtəbəyə çıxdı. O, hələ keçən dəfə pilləkənlərdəki köhnə, uzun aşırımlara diqqət yetirmişdi. Pillələr mərmərdən idi. Əgər kənar adam buraya gəlib çıxsaydı və səs salmadan yuxarı qalxmağa çalışsaydı, onda yəqin ki, növbətçi onu işidərdi. Görünür, əvvəllər pilləkən xalçaya bənzər pəyandaz örtülü olmuş. İkinci mərtəbədə sahda kralinlərin mənzili idi. Onun arxasında Berioskinlərin mənzilinin qapısı görünürdü. Solda isə Emil Klovisin mənzili idi. Onlar hələ qalxmağa macal tapmamış, Berioskinlərin qapısı açıldı. Astanada 50-55 yaşlarında olan xoş sifət bir qadın dayanmışdı. Onun arxaya daranan dən düşmüş saçları ziyalılara xas olan ağıllı çöhrəsi var idi. O, qonaqlara eynəyinin arxasından baxırdı. Qadın açıq yaşlı rəngli geyimdə idi. Salam, ki o gələnləri salamladı. Bizə qalxın, bizim qonşuların təmir işləri artıq bitmişdir, amma orada hələ heç kim yaşamır. Emin isə mən bilən şey gedib. Onlar yuxarı qalxdılar və mənzilə daxil oldular. Üst geyimlərini asıl qadına asar, qonaq otağına keçdilər. Sahibi özü kürsüdə əyləşərək onlara divanı göstərdi. Buyurun, əyləşin, deyə Natalya Nikolayevna təklif etdi. Mənə görə qulluq. Siz bu evdə çoxdan yaşayırsınız? Çoxdan, deyə o gülümsündü. Mən bu evə hələ tamam gənc qız ikən, 35 il əvvəllərə gəlmişəm. Onda mənim qaynatam və qaynanam hələ sağ idilər. Evin özü də biraz başqa cür idi. Bəzi mənzillərdə generallar, bəzilərində tanınmış alimlər yaşayırdılar. İki görkəmli alim, Klovis və Kralin də bizim qonşularımız idilər. Birinci mərtəbədə Dr. Çirko yaşayırdı. Bir sözlə, əgər hamının bərabər olduğu Sovet hökuməti zamanında mənzilləri belə adlandırmaq mümkündürsə, bura elit bir ev idi. Deyə o, bir qədər istehza ilə əlavə etdi. Bəs siz öz qonşularınızı yaxşı tanıyırdınız? Əlbəttə, əvvəllər biz bir-birimizə tez-tez gəlib gedirdik. Emil və Armand gözlərimizin önündə böyüyüblər. Mən buraya köçən zaman Armandın yaşı 20-yə yaxın olardı. Emil isə lap balaca oğlan idi. Onun 8 yaşı təzəcə tamam olmuşdu. Onların valideynləri çox tanınmış həkimlər idilər, amma Armandın anası yox idi. O hələ Armandla balacaykən ölmüşdü. Demək, siz Armandı yaxşı tanıyırdınız. Onda onu kim tanımırdı ki? O parlaq şəxsiyyət, maraqlı, çox görkəmli bir gənc idi. Mən bilən, ona hamı vurulmuşdu. O ilk nikahında Vizma ilə evlənəndə bizi də toya çağırmışdılar. Amma onların həddən artıq fərqli adam olduqları artıq onda bəlli idi. Armand şənlənirdi, bəkdən gülür, rəqs eləyirdi. O isə dodaqlarını büzərək sanki gözünün dəfn mərasimində oturmuşdu. İndi deyildiyi kimi fərqli qan qrupları imişlər. Onlar tezliklə boşandılar. Hərçənd qızları Layma dünyaya gəlmişdi. Qiyamət bir qız idi. Mən onu ilk doğulan gündən xatırlayıram. İndi o artıq yaşa dolub. Onun iki oğlu və çox yaxşı əri var. Biz hamımız Armandı çox istəyirik. Siz onun intihar etməsinə inandınız? Bilmirəm, mən bu haqda çox düşünmüşəm, amma əgər siz qatillərin bizim evdən ola biləcəyini güman edirsinizsə, onda bu belə deyil. Həmin gün mən evdə idim və heç bir şey işitməmişdim. Axı bizim mənzil onların mənzili ilə yanaşı idi. Bilirsiniz, onda mən sabitlər üçün çox çətin idi. Siz mənim nə demək istədiyimi başa düşürsünüz? Sabiq partiya və komsomol fəalları üçün, sabiq DTQ əməkdaşları və sabiq həbiçilər üçün bir sözlə bütün sabiqlərin işin yaman çətin idi. Şəhərdə ta 94-cü ilin özünə can davam edən intiharlar dalğası baş alıb gedirdi. Bəzi sabiq partizanlar da sabiq DTQ zabitlərini mühakimə edərək onları müxtəlif cəza müddətlərinə məhkum etdilər. Komünistlərin və faşistlərin Latviya üçün eyni şər olduğunu
Utanıp çekinmeden onları birbirine benzedirdiler. Faşistlerin tarafında xidmət edenler, onlarla mücadele edenlerle eyni miqdarda təqaüd almağa başladılar. Haqq adalet çox, həddindən artıq çox tapdalandı. Bununla heç də hamı barışa bilmirdi. Onda biz Armandın bütün bunlarda sadəcə olaraq yorulduğunu düşündük. Bəs siz həmin zəhər şübhəli heç bir şey müşahidə etmədiniz? Əsla, heç bir şey. Biz ancaq bizim növbətçinin qışqırtısını və qapını döyməsini eşitdik. Deyəsən, onu Ryabov çağırırdılar. Hə, Nikolay Ryabov. O bizim mənzillərə zəng çalmağa başladı. Emilim və bizim, mən evdə oğlumla idim. Biz dərhal pilləkən meydancasına çıxdıq. Mən Yuranı bıraxmamağa çalışdım, amma o dərhal əlimdən çıxdı və qaçdı. Onun 6 yaşı var idi, hər şey ona maraqlı gəlirdi. Sonra isə həlak olmuş Armandı gördü və yaman qorxdu. Bundan bir neçə əvvəl o qorxulu yuxular görürdü. Pəncərələr bağlı idi. Nə? Hansı pəncərələr? Kralın mənzilində pəncərələr bağlı idi. Xatirimdə deyil. Mən diqqət yetirmədim. Siz də cəsədi gördünüz. Yox, mən oraya girmədim. Oraya yalnız Ryabov və Emil girdilər. Sonra ikisi, daha ikisi polis zabiti. Demək olar ki, o dəqiqə qaçıb gəldilər. Və onlar dörtlükdə zavallıya yardım etməyə çalışaraq cəsədi düşürməyə başladılar. Amma artıq gec idi. Bəs başqa heç kim yox idi? Heç kim. Yox, var idi, deyə Natalya Nikolayevna dərhal xatırladı. Bir darmadın katibi oradaydı. O polis zabitləri ilə bir yerdə yuxarı qalxdı. Və yaman ağlayırdı. Amma mənim yanımda otağa girmədi. Sonra isə o qədər adam tökülüb gəldi ki, biz bunun fərqində olmadıq. Mən oğlumu ev apardım. İndi Yuri artıq böyüyüb, amma o bu yaxınlarda mənə deyir ki, indiyəcən də onun yuxusuna vahiməli şeylər girir. Mən Armandın ölümündən bir gün əvvəl 3-cü mərtəbədə banker Leonidovun nəvəsinin yubileyinin keçirildiyini deyə bilər. Bəs sizin yadınızda deyil? Elədir, deyə təsdiq etdi. Məhz onda o doğulmuşdu. İndi onun 11 yaşı var. Onlar hərdən buraya gəlirlər, amma burada əsasən onun nənəsi olur. O isə valideynləri ilə şəhər kənarında yaşayır. Onun babası öldürülən kimi atası bankın rəhbəri oldu. Bu 98-də baş verib, deyə Dronq xatırladı. Elədir 98-də. O mühafizəsiz olub və öz maşınına əyləşən zaman küçənin ortasında onu güllələyiblər. Bəs bunun səbəbini bilən yoxdur. Rusiyadakı default ucbatından onun çətinlikləri olduğunu deyirlər. Onda çox bankların çətinlikləri var idi. Siz Leonidovun qatilinin Armand Kralinin faciəsi ilə hansı əlaqəsinin ola biləcəyini güman edirsiniz? Əlbəttə yox. Bu, Armandın intiharından 5 il sonra olmuşdu və onlar tanış deyildilər. Leonidovlar buraya 92-də. Hə, deyəsən, məhz onda köçüb gəlmişdilər. Həmin axşam onların qonaqları çox idi, deyə Dronqo maraqlandı. Bilmirəm, amma yəqin ki, çox olardı. Leonidov çox tanınmış və varlı bankir idi. Bəs Emil Klovis onların qonaqlığında olmuşdu? Yox, əlbəttə yox. Mən bilən Emilin bütün bu bankir tayfasını bir qədər gözü götürmür. O, ümumiyyətlə, onlarla ünsiyyət saxlayan deyildi. Onun atası Armandın atası ilə yaxın dost olublar. Emilin özü üçün isə Armand əsl nümunə idi. Hərdən də Emilin də öz problemləri var idi. Hansı problemlər? Deyəsən, 95-də o özünün ixtisası üzrə işini dayandırdı və köçüb Almaniyaya getdi. Bir neçə il orada, deyəsən, Dortmundda yaşadı, 99-da isə geri döndü. Əgər səhv etmirəmsə, onda məhz 99-cu il idi və yenidən də öz əvvəlki işini davam etdirməyə başladı. O bütün cəhdlərinə baxmayaraq, Almaniyada yerini möhkəmlətməyə və orada öz ofisini açmağa müvəffəq ola bilmədiyini mənə danışırdı. Burada təcrübəli bir şey yoxdur. Avropada heç kim ağışını açıb bizi gözləmir. Mənim qohumun oğlu da Belçikaya getmişdi, amma 4 ildən sonra geri qayıtdı. Adət elədiyi sosial statusun itirilməsi ilə barışmaq hər şeydən çətindir. İndi Eminin şəxsi klinikası və işi var. Leonidovlar cüzdliksizdən yuxarıdakı mənzildə yaşayırlar. Bəli, Kralinin mənzilinin üstündəki mənzil uzun zaman boş qaldı. Orada ordu qrupu komandasının müavini yaşayırdı, amma o 93-də Saraya isə Sibirə köçüb getdi. Onda Sovet qoşunlarını buradan çıxarırdılar. Amma yox, Rus qoşunlarını. Belə daha düz olar. Getmək istəyənlərin hamısı onda getdilər. Sizin çox maraqlı eviniz var, Dronqa dedi. Bəs Leonidovun dularvadin evdədir? Bunu onun özündən soruşmaq lazımdır, deyə Natalya Nikolayevna cavab verdi. O biraz çətin adamdır. Tək yaşayır, onda bizi buraxmaz. Yox, tamam tək deyil. Evdə onunla xörək bişirəni və qulluqçu qalır. Onlar kifayət qədər imkanlı adamlardır. Və özlərinə xidmətçilər saxlaya bilirlər. Siz ona bizi qəbul etmək üçün zəng edə bilərsiniz. Mənim tövsiyəmin xüsusi bir yardım ola biləcəyini düşünmürəm. O qonşularla ünsiyyət etməyi xoşlamır. Siz konsyerjin yanına zəng etsəniz yaxşı olar. Pilləkənin meydancasına itiriş eşidildi. Bu Emildir. Deyə Natalya Nikolayevna izah etdi ki, it ilə gəlib çıxdı. Onlar işdə də bir yerdə gedirlər. İt tibbatçının yanında fərəqat oturub qalır. Siz onu görmüsünüz? Elə ağıllı heyvandır ki, hətta tuvaletə getməyi də öyrənib. Elə böyük doktor ki.
Görmüşəm, deyə Drong təsdiq etdi. Bizimlə söhbətə vaxt ayırdığınız üçün çox sağ olun. Sizin vaxtınızı aldığım üçün üzr istəyirik. Mən fürsətdən istifadə edib, Clovis evdəykən onunla danışmaq istəyirəm. Yəqin bugün onun qəbul günü deyil, deyə ev sahibəsi ehtimal etdi. Adətən onun çoxlu müştəriləri olur və onun itini sanitar qadın gəzdirir. O çox tanınmış həkimdir və onun çoxlu zəngin müştəriləri var. 18-ci fəsil. Drongo ilə Feşikova pilləkən meydancasına çıxdılar və növbəti qapının zəngini çaldılar. İt hürməsi eşidildi. Ev sahibinin uca səsi itə susmağı əmr elədi. Qapı açıldı. Astanadan gün cəmbərdə açıq boz rəngli şalvarda olan Emil göründü. O qonaqları görərək mülayimliklə soruşdu. Siz mənim yanıma gəlmisiniz? Sonra Drongoya nəzər saldı. Biz deyəsən artıq görüşmüşük. Siz Lilya Krailinin tanışısınız? Bəli. Deyə Drongo təsdiq etdi. Mən cinayət məsələləri üzrə ekspertəm. Bu isə mənim həmkarımdır. Feşkova ona heyrətlə baxdı, amma dinmədi. İçəri gəlin, deyə Emil təklif etdi. Amma icazə verin, iti başqa otağa salım, yoxsa bizi normal söhbət etməyə qoymayacaq. Əgər mümkünsə, deyə Drongo xahiş etdi. Bu sizin tərəfinizdən böyük lütfkarlıq olardı. Emil gülümsündü və iti bağlamağa apardı. Görünür, Emil ona nə isə əmr etdi ki, o da səssizcə otağa girdi. Sahibi isə onun arxasınca qapını bağladı və qonaqları öz kabinetinə dəvət etdi. Mənzilə baxanda, burada zəngin bir subayın yaşadığı bəlli olurdu. İçəri zövqlə bəzədilmişdi. Görünür, ev yiyəsi qədim mebelə üstünlük verir. Əntik şeyləri, əsrin əvvəllərinin rəsimlərini sevirdi. Kabinetdə çoxlu kitablar var idi. Ağır dəri divan, iki iri kürsü qoyulmuşdu. Xalis palıddan olan yazı masası kabinetin demək olar ki, üçdən birini tuturdu. Hər tərəfdə ev sahibinin müxtəlif ölkələrdə və şəhərlərdə çəkilmiş fotoşəkillər asılmışdı. Drongo diqqətlə onları nəzərdən keçirdi. Emil Kolovisin səyahəti ev sevdiyi aydın idi. Şəkillər onu səhrada, dağlarda və dənizlərdə, dəvələrin, fillərin, Asiya məbədlərinin və müxtəlif muzeylərin qarşısında təcəssüm etdirirdi. Mənim şəkillərimə baxırsınız? Deyə Emil təbəssümlə soruşdu. Buyurun, əyləşin. O divanı göstərdi. Sanki gembol divan sökülüb dağılacaqmış kimi Feşkova lap qıraqda əyləşdi. Drongo Moskvada olan mənzildəki şəxsi müşahidələrini xatırlayaraq onunla yanaşı əyləşdi. Sizi mənim yanıma gətirən hansı məsələdir? Deyə Clovis maraqlandı. Sizə nə ilə faydalı ola bilərəm? Adətən məni Drongo çağırırlar. Bu isə mənim yol yoldaşım Tatiana Feşkovadır. Deyəsən, mən sizi də bir dəfə Lilya ilə görmüşəm, 4 il bundan əvvəl, deyə Emil xatırladı. Sizin çox gözəl yaddaşınız var, deyə Feşkova təsdiqlədi. Uşaq vaxtı mən psixiatr olmaq istəyirdim, deyə Clovis gülümsəndi. Sonra isə dişlərin müalicəsinin adamlara və mənə çox fayda göstərəcəyini düşündüm. Adamlar mənim işimin nəticələrini görəndə həvəslə pul verirlər. Konkret nəticələri. Və mən stomatolog oldum. Hərçənd atam mənim də onun yolu ilə getməli olduğumu hesab edirdi, amma hər halda mən həkim oldum. Belə ki, bu planda ata-nənələrin davamçısıyam. Ümumiyyətlə desək, bizdə özünə məxsus bir həkimlər evi olub. Mənim atam yaxınlıqda Armandın atası Böyük Kralinin, birinci mərtəbdə isə bir vaxtlar Riga qarnizonunun baş hərbi həkimi yaşayırdı. O aktyor Çirkonun qonşusu idi. Bəlkə mən içmək üçün bir şey gətirim. Yox, təşəkkür edirəm, deyə Drongo imtina etdi. Siz Armandın intiharının baş verdiyi həmin günü xatırlayırsınız? Əlbəttə xatırlayıram, deyə Emil tutuldu. Bu bütün ev üçün faciə idi. Armand bizim evin ruhunun təzahürü idi. Əsl Rigalı idi. Amma birdən hər şey belə acınacaqlı şəkildə bitdi. Siz həmin gün evdə idiniz? Bu səhər olmuşdu, deyə Clovis xatırladı. Mən hələ evdə idim. Mən bizim növbətçinin zəngi çaldığını eşitdim. İndi onun soyadı yadımda deyil. O yaşı ötmüş, bir ayağı olmayan protestli bir adam idi. Bizim və Beryaskinlərin qapısını döyməyə başladı. Qonşuluqda ana oğlu ilə evdə idi. Natalya Nikolayevna dərhal çıxdı. Onun oğlu Yura isə Armandın mənzilinə yüyürdü. Və orada zavallını ilgəkdə gördü. Siz oğlan necə qorxduğunu təsəvvür edirsiniz? O vaxt onun 15-16 yaşı olardı. Mən növbəti və iki polis zabiti ilə birlikdə otağa daxil oldum. Biz hamımız yerdə idik. Armand da yardım etmək lazım olduğunu hesab elədik. Mən onun təzəcə özünün astığını və bizim hələ onu xilas edə biləcəyimizi düşündüm. Biz kəndiri kəsdik, cəsədi yerə qoyduq və mən ona süni nəfəs verməyə, bir təhər yardım etməyə çalışdım. Amma artıq gec idi. Armand ölmüşdü. Siz hansısa yaralara, yaxud qançırlara diqqət yetirmədiniz? Hə, siz bunu deyirmişsiniz, Clovis anlaşıqla dedi. Biz onu düşürən zaman zabitlərin biri cəsədi saxlaya bilmədi və onun əlindən döşəməyə saldı. O cəsədi tutub saxlamağa cəhd etdi. Və bu zaman onun əlindən həddən artıq bərk yapışdı. Mən bu qançırı gördüm və onu müstəntiqə göstərdim. Deyəsən, onun soyadı Breykş idi. Hə, düzdür, Arvas Breykş. İndi o parlament deputatı seçilib və biz masanın üstündə hələ Armandın məktubunu da tapdıq. Şübhəli görünən başqa heç nə tapmadınız?
Yox, başqa heç nə. Siz mənzilə daxil olan zaman pəncərələr bağlı idi. İndi yadıma salaram. Hə, əlbəttə bağlı idi, dəqiq bağlı idi. Yoxsa heç mən ona yardım etməyə cəhd eləməzdim. Onun bədəni hələ isti idi. Ölümündən 20 dəqiqə əvvəl növbətçi onu görüb, deyə Dronqo xatırlatdı. Deməli, qətl yaxud intihar bu zaman aralığında baş verib. Elə buna görə də mən ona yardım etmək istədim, deyə Emil izahat verdi. Sonra mən uzun zaman özümə gələ bilmədim. Armand hər şeydə, tamamilə hər şeydə mənim idealım idi. Siz onun intihar etməsinə inanmadınız? Əgər onun cəsədini öz gözlərimlə görmüşəmsə, buna necə inanmamaq olar? Onun məktubunu da oxudum. O masanın üstündə idi. O baş verənlərə görə çox təəssüf etdiyini orada yazmışdı. Mən onun xəttini o dəqiqə tanıdım. Sonra bu məktubu ilk dəfə ekspertizaya göndərdilər. Lili Armandın arvadı ərinin belə bir məktub yaza biləcəyinə inanmırdı. Hər dəfə də ekspertiza məktubun onun ərinin əl işi olduğunu sübut edirdi. Mən özüm polislərlə birlikdə, hələ orada heç kim yoxkən mənzilə girmişdim. Orada mənə qədər bizim növbətçi və həlak olanın katibi olmuşdu. Amma mən bir qadınla bir çolağın Armand kimi adamın öhdəsindən gələ biləcəklərini zənn etmirəm. Daha doğrusu mən əminəm ki, onlar bunu bacarmazlar. Bu hadisədən bir gün qabaq sizin qonşunuz bankir Leonidivin ailəsi nəvələrinin dünyaya gəlməsinə qeyd edirlərmiş, deyə Dronqo xatırlatdı. Siz nə danışırsınız, deyə Emil təəccüb etdi. Mən bunu xatırlamıram. Bəlkə də olmuşdu, lakin bunun Armadın intiharı ilə hansı əlaqəsi ola bilərdi? 5 ildən sonra bankir Leonidovun özünü də öldürüblər. Siz suiqəst nəzəriyyəsinə inanırsınız, deyə Klovis gülümsündü. Amma bu belə deyil. Onda mən Riga'da deyildim. Dortmund'a getmişdim. Orada bir qədər işləməyə, möhkəmlənməyə çalışdım. Amma mənə lisensiya vermədilər, icazənamə də vermədilər. Qayıtmalı oldum. Mən Leonidovun ölümü barəsində bəzi şeyləri bilirəm. Onun arvadı mənim müştərimdir. O hesab edir ki, onun 70 yaşında Hollywood təbəssümü olmalıdır. Və biz onunla tez-tez ünsiyyətdə olurduq. Leonidov onda Rusiyalı biznesmenlərdən böyük məbləğdə borc götürübmüş. O, pulu dollarla almış, dərhal onları rublə çevirmişdi. Kifayət qədər iri məbləğ idi. Sonra isə default başlanmışdı və pulu rublə onun dollarla götürdüyündən 4, düz 4 dəfə artıq qaytarmaq lazım gəlmişdi. Bu, Leonidova sərf etmirmiş. Heç özünün də buna meyli yox imiş. Adətən belə hallarda olduğu kimi o özün oyundaşlarını atmaq istəmiş. Onlar isə bununla razılaşmamışdılar. Mübahisələrini də Rusiyada qəbul edildiyi kimi əldə etmişdilər. Buraya kim muzlu qatil göndərmişdilər. Ataliyanı Dovla haqq hesabı da onlar çürütmüşdülər. Yeri gəlmişkən, sonra onun oğlu hər şeyi düzgün ödədi və bununla da münaqişəyə son qoyuldu. Aydındır, deyə Dronqo Feşkovaya baxdı. Getmək vaxtı idi. Sizə minnətdaram, deyə o divandan qalxdı. Tatyananın qalxmasına kömək etdi. Tatyana Dronqoya mani olmamağın vacib olduğunu anlayaraq bütün bu müddətdə susmuşdu. Onlar dəhlizə çıxarkən orada durmuş iti gördülər. Ağıllı köpək pəncəsi ilə qapını açmış və dəhlizə çıxmışdı. İndi o sakitcə qonaqların düz gözlərinə baxırdı. Onlar donub qaldılar. Belə bir köpək hətta Dronqonu yerə sərə bilərdi. Emil irəri yeridi. Otağa qayıt, deyə o ciddiyyətlə təmir etdi. Niyə məni biabır edirsən? Dog üzünü gülməli tərzə qaldırdı və otağa qayıtdı. Hətta arxasınca qapını dörtdü. Tatyana gülümsündü. Dronqo mənzil sahibinə tərəf döndü. Bəs nə üçün Armand özünü asan zaman sizin itini sürməyib, deyə birdən soruşdu. Heyvanlar belə şeyləri hiss eləyirlər. Yaxud əgər mənzildə yad adam peyda olursa. Onda mənim itim yox idi, deyə Klovis izahat verdi. Mən tək yaşayırdım. Dronqonu üst tutaraq, mənim sizdən böyük bir xahişim var, dedi. Siz bizimlə üçüncü mərtəbəyə qalxa və bizi öz müştərinizə, Leonidovun dul arvadına təqdim edə bilərsiniz. Heç bir vəclə, deyə Emil əlini yerlətdi. O elə cəncəl qadındır ki, sonra hələ bir neçə il mənim zəngsiz, filansız, qonaqlarla onun huzuruna görünməyimi xatırlayacaq. Emil otağa qayıtdı. Onun zəng etdiyi və latışca danışdığı eşidilirdi. İt yenidən otaqdan çıxdı və ciddiyyətlə qonaqlara göz qoymağa başladı. Emil danışmağı bitirincə o sahibinin tənbihini gözləmədən başqa otağa çəkildi. Dronqo ilə Tatyana bir-birinə baxıb gülümsündülər. Qalxa bilərsiniz, deyə Emil icazə verdi. O, özünün imperatriça razılığını verdi. Amma onun ağır təbiətli, bütün hər şey barədə öz nöqtəyə nəzəri olan qoca yahudi qadını olduğunu nəzərə alın. Biz onu çox incitməyəcəyik, deyə Dronqo vəd etdi. Köməyinizə görə çox sağ olun. O, Emilin əlini sıxdı və Tatyana ilə birlikdə pilləkən meydancasına çıxdı. Dronqo vidalaşarkən, qapını örtün, yoxsa itinizə soyuq dəyər, dedi. Klovis qapını örtdü. Feşkova yavaşdan ah çəkdi. Yaxşı adamdır, astadan dedi. Ziyalı, təmkinli, tərbiyəli. Onu necə ailədə tərbiyə aldı, o dəqiqə bilinir. Onun atası çox tanınmış həkim olub, necə də ağıllı. Hər şeyi başa düşən iti var. Görəsən, nə üçün indiyə kimi evlənməyib? Varlı, karlı, yaraşıqlı adamdır. Bəlkə qadınlar onu istəmirlər, deyə Dronqo zarafat etdi.
Belə şey ola bilməz, deyə Tatiana əminliklə etiraz etdi. Bizdə 10 qadına təxminən 3 kişi düşür. Çoxları qazanca dalınca Rusiyaya və ya Avropaya çıxıb gediblər. Bəziləri hətta Amerikaya gedib çıxıblar. Bizdə ərə getməyən qadınlar o qədərdir. Əgər istəsəydi, bütöv bir hərəmxana düzəldə bilərdi. Drongo mübahisə etməkdən vazgeçərək yuxarıya gedək, dedi. Bir də bu söhbət etsəniz, mən özüm də sizin ölkədə qalmaq fikrinə düşə bilərəm. Tatiana utandı, biraz da qızardı. Mən o mənədə demədim, deyə o izahat erdi. Amma öz taylarını tapmayan belə adamları görmək həmişə təəssüf doğurur. Onlar üçüncü mərtəbəyə qalxdılar. Leonidovların mənzilinin zəngini çaldılar. Qapını görünür qulluqçu olan yaşlı qadın açdı. O xəbərdar olmuşdu və buna görə qonaqların üst geyimlərini qəbul edib onları böyük qonaq otağına müşayiət etdi. 70 yaşlarında olan canlı cüssəli zabitəli qadın ətrafında 15-ə qədər adamın yerləşə biləcəyi böyük masanın arxasında əyləşmişdi. O qəhvəyi raketdə və qara yubqada idi. Gür saçları var idi. Makyajdaydı. Üzündə plastik əməliyyatın onun yaşını gizlədə bilməyən amma qırışları yığışdıran və gözlərini çəkib uzadan izləri aydın bilinirdi. Salam, deyə qadın ucadan səsləndi. Mənim adım Inna Markovnadır. Bəs sizin adınız nədir? Bu, Tatiana Feşkovadır. Məni sadətən Drongo çağırırlar. Necə? Deyə Inna Markovna təəccüb etdi. Siz öz adınızı necə dediniz? Drongo, bu ad deyil, daha çox ləqəbdir. Cavan oğlan, deyə mənzil sahibəsi səsini uzatdı. Mən adamları ləqəblə çağırmağa adət etməmişəm. Buyurun, özünüzün soyadınızı mənə deyin. O öz adını bildirdi. İnna Markovna razılıqla başını tərpətdi. Otura bilərsiniz, deyə icazə verdi. Onlar Əla Həzrət Kraliçanın qəbulunda imişlər kimi masanın o biri başını göstərdi. İnna Markovna özünü bu evin külli ixtiyar sahibi hesab edirdi və o haqlı idi. Ax, onlar onun evinə gəlmişdilər və ev sahibəsinin müəyyən etdiyi daxili nizam qaydalarına hörmət etməli idilər. Mənə Emil Klovis mənim diş həkimim zəng etdi və sizi qəbul etməyimi məndən xahiş etdi, deyə Inna Markovna təkəbbürlə izah etdi. O dedi ki, siz mənim 10 dəqiqədən artıq vaxtımı almayacaqsınız. Mənim başa düşə bildiyimə görə siz cinayət işləri üzrə ekspertsiniz. Mənim sizin peşənizə nailiyyətim ola bilər. Drongo belə bir qadının müalicə həkimi olmağın asan iş olmadığını düşündü, xüsusən də diş həkimi olmağın. Biz Armand Kralinin ölümünün bütün cəhətlərinin təkrar təhqiqatını aparırıq, o dedi. Bəlkə siz ikinci mərtəbədə yaşamış belə bir qonşunu xatırlayarsınız. Daha doğrusu, onun əvvəllər orada yaşamış, sonra isə mənzili oğluna qalmış atasını. Biz buraya köçən zaman artıq orada heç kim yaşamırdı, deyə Inna Markovna bildirdi. Biz həkim Kralin haqda əlbəttə eşitmişik, amma o bizim buraya gəlməmizdən əvvəl xeyli əvvəl ölmüşdü. Cənab Armand Kralinə gəlincə, mən ümumiyyətlə onu tanımaq şərəfinə nail olmamışam. O, deyəsən, hansı isə komünist, yaxud komsomol lideri olub. Biz isə belə adamları tanımırdıq və tanımaq istəmirdik. Ərim bütün həyatı boyu təmiz ticarətlə məşğul olub. Siyasətə heç vaxt qarışmayıb. Mərhum mərim Sovet əyyamında Univermağın baş mühasibi, sonra isə direktor müavin işləyirdi. Biz yalnız 92-də buraya köçmüşük. Bilirəm, deyə Drongo bildirdi. 93-də isə sizin nəvəniz dünyaya gəlib. Bəli, deyə qarı bir qədər canlandı. Özü də oğlum ərimin şərəfinə nəvəmi onun adını qoydu. Onda siz onun doğulmasını qeyd edirdiniz? Yox, qarı cavab verdi. Drongo anlamadı. Bağışlayın, sizin keçmiş növbətçiniz deyirdi ki, siz, Inna Markovna sərt halda, əgər o belə bir şey deyibsə, çox da böyük ağıl yiyəsi deyil, dedi. Biz nəvəmizin doğulmasını qeyd edə bilməzdik. Biz onun doğulmasının 40 günlüyünü qeyd edirdik. Bizim qanunlara görə həmin vaxta kimi ona ad qoyulmuş və sünnət olunmuşdu. Drongo bir daha, bağışlayın, siz hər halda bu günü qeyd etmişdiniz? Onun doğulmasının 40 günlüyünü, deyə Inna Markovna təkrar etdi. Əlbəttə biz onu qeyd etmişdik. O mənim böyük nəvəmdir. İndiyəcən də ən sevimli nəvəmdir. Axı biz bunu necə qeyd etməyə bilərdik? Qonaqlar çox idi. Kifayət qədər idi. Biz jurnalistləri çağırmaq üçün səfir şou çıxarmırdıq. Biz sakit bir ailə şənliyi idi. Siz evinizə qonaqların gələcəyi haqda növbətçini xəbərdar etmişdiniz? Yoxsa hər dəfə onlar sizin mərtəbəyə qalxarkən o sizi zəng edirdi? Inna Markovna məzəmmətlə, cavan oğlan, biz öz işçilərimizin ləyaqətini heç vaxt alçatmarıq. Nə üçün boş yer onların zəhrəsini tökməlisən? Biz evimizə qonaqların gələcəyini demişdik və bu tamamilə kifayət idi. Növbətçi həmin axşam bizimə kim gəlirdisə, hamısını buraxmaq lazım olduğunu bilirdi. Və biz onu heç bir əlavə zəng filan etməyə məcbur etmirdik. Bu ağıl iş deyil və yaxşı görünmür, elə bizim qonaqlara qarşı da. Şübhəsiz, deyə Drongo əvəzlə razılaşdı. Qarının bütün sərtliyinə baxmayaraq, Inna Markovna onun xoşuna gəlirdi. O, özünün sərt prinsipləri olan belə kaloritli ədna qarı idi. Bəs siz səhər heç bir şey işitmədiniz?
Biz qonşularımıza nə baş verdiyinə fikir vermirik. Heç vaxt da fikir verən deyilik. Sonra isə bizim heç vaxt tanımadığımız və heç vaxt görmədiyimiz keçmiş qonşumuzun oğlunun dara çəkilmiş halda tapıldığını eşitdik. Amma bu bizim işimiz deyildi. Hərçənd müstəndik bizə gələrək mənimlə və ərimlə söhbət etdi. Nə barədə? Həmin səhər bizimlə eşitdiyimizi soruşurdu. Amma səhər ərim işdə olmuşdu və heç nə eşidə bilməzdi. Mən isə qabuldan sonra yatmışdım və heç nə eşitməmişdim. Mən hətta yatıb dincələ bilim deyə xörək bişirənə və qulluqçuya biraz geç, saat 12 üçün gəlmələrini demişdim. Sizdə başqa heç kim yox idi? Heç kim. Onda oğlumun başqa mənzili var idi. Elə indi də var. Hərçənd mən öləndən sonra bu mənzil yenə ona çatacaq. Dronqo bir qədər riyakarlıqla Allah eləməsin dedi. Qulağınızı çəkin. İnna Markovna, mən heç də ölməməyə hazırlaşmıram dedi. Bir də ki, qulağı çəkib çəkməmək heç nəyi dəyişmir. Hər şeyi həll edən Allah və mən özüməm, başqa heç kim. Amma təəssüf ki, bəzən bunu sizin yerinizə çox ləyaqətsiz adamlar edirlər. Ərimlə də bu cür oldu. Onlar onun və Allahın yerinə qərar verdilər. Allaha kimlərinsə onun səlahiyyətlərini mənimsəməsi xoşa getməz və o belə pozucuları ciddi cəzalandıracaq. Mən buna əminəm. Mən bu barədə də sizinlərə tam razıyam, deyə Dronqo təsdiq etdi. İnna Markovna qaşqabağını tökdü. Siz mənə gülürsüz, Dronqo. Yox, mən sizə heyran oluram. Sizin yenə nə sualınız var? Daha heç bir sualım yoxdur, deyə o qalxdı. Mən sizə təşəkkür etmək istəyirəm və sizə can sağlığı diləyirəm. Onun arxasınca Feşkova qalxdı. İnna Markovna, bəs o nə üçün məndən heç soruşmadı, deyə maraqlandı. Dronqo təbəssümünü zorla saxlayaraq, sizin dolğun və hər tərəfli cavablarınız onu tam qani etdi, deyə cavab verdi. Ev sahibəsi qaşqabağını tökərək, bilmirəm, dedi. Hər halda mənə elə gəlir ki, siz kifayət qədər ciddi adam deyilsiniz. Xütafiz, ləqəbi olan cənab. Sizin mənə dediyiniz bu sözün mənası nə idi? Quş adıdır. O, başqa quşların səslərini yamsılaya bilir və çox qorxmazdır. Aydındır. Xütafiz, quş ləqəbli cənab. Əlvida. Onlar otaqdan çıxdılar. Qaradinməz qulluqçudan üst geyimlərini alıb qapıdan çölə adladılar və ancaq burada Dronqo gülməyini saxlaya bilmədi. Tatiana da ona qoşuldu. Tatiana heyran-heyran, əcəb ifritə arvaddır, dedi. Bax, beləsi ilə qarşılaşırsan və onun gəlini üçün heyslənməyə başlayırsan. Ya da həkimi üçün, Gedronqa xatırladı. Əcəb kaloritli qalladır. Tez gedək, mənə bir neçə təcili zəhnər etmək lazımdır. Onlar pilləkənlərinin zaman Tatiana ah çəkdi. Heyif ki, biz heç nə tapa bilmədik. Mən başqa fikirdəyəm, deyə Dronqo birdən etiraz etdi. Əgər faktları düz yerbə yer edirəmsə, onda artıq sabah mən Armand Kralinə həmin fəlakətli səhərinə üz verdiyini başa düşəcəm. Feşkova heyrətlə ona baxdı, amma heç nə soruşmadı. 19-cu fəsil. Onlar Gutenbergdə nahar etdilər. Bu xudmani restoran Dronqo'nun elə xoşuna gəlirdi ki, o təkrar buraya gəlməyə hazır idi. Sonra o, Tatiana'nın nəşriyyat apardı və otelə qayıtdı. Saat 5-ə yaxınlaşırdı. Dronqo mobil telefonunu götürərək dəhlizə çıxdı və Lagadinşin nömrəsini yıxdı. Dünəndən sizin zənginizi gözləyirəm, deyə Avqust Karloviç dərhal dilləndi. Vinsplis səfəriniz necə keçdi? Yaxşı keçdi. Əməkdaşlarınızı Oyar və Sergey də sağ olsunlar. Yaman dadıma çatdılar. Bir də mənə verdiyiniz maşın üçün əlahiddə təşəkkür edirəm. Bir şey öyrənə bildiniz? Bəzi faktlar var, amma mənim sizin yardımınıza ehtiyacım olacaq. Və nəzərə alın ki, sabah səhərəcə mənə suallarımın cavablarını almaq gərək olacaq. Suallar mürəkkəbdir, deyə qadın soruşdu. Mən nə etməliyəm? Elə də mürəkkəb deyil, cəmi ikicə sualdır. Biri, evin yanında növbə çəkmək üçün əmr almış polis sabitlərinə aiddir. İkincisi isə daha spesifikdir, amma o da çətin deyil. Əgər sizin əlaqələriniz varsa, onda ona kifayət qədər tez cavab almaq olar. İki sualınızı verin, deyə Lagadin xahiş etdi. Və mən bizim onların cavabını nə qədər tez tapa biləcəyimizi sizə deyərəm. Dronqo həqiqət məqamının yetişdiyini anladı. Əgər o Lagadinşə inanırdısa, onda suallarını verməli və cavabını gözləməli idi. Əgər inanmırdısa, onda heç bir mövzu danışmağa dəymirdi. Və əgər Lagadinş özünü qələmə verdiyi adam deyil, başqasıdırsa, onda çağrılmamış qonaqlar artıq bu gecə burada olacaqlar. Artıq bu gecə. Qərar vermək lazımdır. Axı, mən özüm ona zəng etdim, deyə Dronqo düşündü. Özü də dünən Vinspilsionun avtomobilində onun əməkdaşları ilə yollandım. Bəs əgər bu möhtəşəm bir fitnə fəsadsa, əgər silahı sonra məni həbs etmək üçün mənə sırmaq istəyirdilərsə, nə üçün mən tanımadığım adama inanmalıyam? Üstəlik üstündən neçə il keçəndən sonra hansısa kəşfiyyatçı özünü ifşa edər? Hərçənd digər tərəfdən Sovet İttifaqı artıq çoxdan yoxdur və kəşfiyyatçı 15 il ərzində mövcud olmayan bir ölkənin zabit olmağa borclu deyil. Nə etməli? Alo, nə üçün susursuz, deyə Lagadinş təkidlə soruşdu. Bugün başqa nömrəyə keçmək lazım gələcəkdir, belə risk etmək olmaz. Və bunu özün üçün deyil, gecəni yəqin ki onun yanına gələcək Marianna Delçava üçün etməlidir. O qərara gəlməlidir. Başqa yol yoxdur.
Mənim ancaq iki sualım var, deyə nəhayət Drongo təkrar etdi və sualları verdi. Xəttin o biri başında xeyri sükut etdilər. Drongo təkrar etdi və sualları verdi. Sonra Lakadin şəxslı ona xas olmayan bir inamsızlığa soruşdu. Sizin bütün suallarınız ancaq bunlardır. Ancaq bunlar, deyə Drongo təsdiq etdi. Vəssalam, vəssalam. Siz o qədər də başa düşmürəm. Mənim bildiyimə görə siz əsl peşəkarlığın qüsursuzluq mücəssiməsiniz. Bu sualların cavabları sizə nə verəcək? Biz konkret heç nə bilməyəcəyik. Bəlkə mənim agentliyim sizə nə eləsə başqa şeylə kömək etsin. Yox, deyə Drongo onun sözünü ağzında qoydu. Qalan hər şey yalnız mənim problemlərimdir. Mənə təcili olaraq bu iki sualıma cavab tapmaq lazımdır. Mən yubanmadan göstəriş verərəm, deyə Lagadish razılaşdı. Sonra da əlavə etdi. Bəs silahı nə üçün götürmədiniz? Mənə bel bağlamaq istəmirsiniz? Elə istəyirəm ki, amma onun çox əlverişli olmayan məqamda mənim yanımda ola biləcəyindən qorxuram. Ən əlverişli olmayan bir məqamda. Mənə sizin polisə belə bir tapancanın məndə hardan olmasaq da izahat vermək çətin olar. Bundan başqa, mən silahsız ötüşmək öyrənməliyəm. Necə istəyirsiniz, deyə Lagadish cavab verdi. Mən ancaq sizə yardım etmək arzusundaydım. Sizə başqa bir şey lazım deyil. Yox, yalnız öz suallarıma mümkün qədər tez cavab almaq istəyirəm. Başqa heç nə. Yaxşı, mən sabah səhərəcən nəyi aydınlaşdırmağa çalışaram. Nə baş versə, məni xəbərdar edin. Əgər adamlarım sizə gərək olsa, mən onları sizin üçün ayırmağa həmişə hazıram. Sağ olun, deyə Drongo cavab verdi. Sizin zənginizi gözləyəcəm. O telefonu götürdü və öz nömrəsinə qayıtdı. İndi Marianna ilə problemi həll etməyin zamanı idi. Marianna hökmən nömrəyə onun yanına gəlmək istəyəcəkdi. O isə buna yol verməmək üçün əlindən gələn etməli idi. Drongo qaşqabağını töktü. Gənc, gözəl qadına onun mümkün qəsdən qorumağa çalışdığını və buna görə də bu gecəni radiosundakı öz nömrəsində qalmayacağını necə izah etmək olardı? Ona buna necə inandırmaq olardı? Onun gəlməməsi üçün hansı bəhanəni düşünmək olardı? Qadınlardan fərqli olaraq, kişilərdə qadağan günləri olmur, deyə birdən fikrindən keçdi. İlahi, gör nə cəfəng şeylər düşünürəm. Nə etməli? Hətta əgər o başqa otelə keçsə belə, Marianna Dilçevanın bu gecə hara getdiyini öyrənərək, asanlıqla onun yerini müəyyən edə bilərlər. Və onun, ümumiyyətlə, harada qaldığını öyrənərlər. Riga ilə də böyük şəhər deyil, onu tez taparlar. Drongo bir neçə dəfə Mariannaya zəng etmək istədi. Bir dəfə hətta telefonunu da çıxardı, amma onu çarpayının üzərinə atdı. Mariannaya bugün onun burada görünməməli olduğunu necə izah etsin? O nəhayət qəti qərara gəldi və telefonu götürərək qızın nömrəsini yığdı. Eşidirəm, deyə Mariannanın cingiltili səsini eşitdi. Drongo kəl səslə, mənəm, dedi. Çox yaxşı, mən tezliklə işimi yekunlaşdırıram və sizin otelin nömrəsindəki öz evimə gəlməyə hazırlaşıram. Ümidvaram ki, qab-qacaq yuyulub, uşaqların yeməyi verilib, mənzil isə təmizlikdən parıldayır, deyə o zarafat etdi. Hər şey tərtəmizdir, deyə Drongo təsdiq etdi, ancaq mənim bəzi xırda para problemlərim yaranıb. Sənin məşuqən peyda olub, deyə Marianna oyunu davam etdi. Mən elə bu cür də düşünürdüm. Bütün kişilər Rusiya kanalı ilə belə bir serial verirlər. Olmaya sən evdən getmək fikrinə düşmüsən? Drongo yavaşdan, mən zarafat etmirəm, dedi. Marianna nəhayət ciddiyyətlə soruşdu. Nə baş verib? Sənin doğrudan problemlərin yaranıb? Elədir. Nə problemdir? Qəliz məsələdir. Mənə sənin bugün bura gəlməməyin lazımdır. Hələ sözünü bitirmədən çox uğursuz ifadə işlətdiyini başa düşdü. Belə çıxır ki, ona lazımdır. Bu isə çox da düzgün deyil. Mariannanın səsi dəyişdi. Başa düşmədim, o dedi. Sən bu gecə yanına gəlməyimi istəmirsən? Belə də demək olar. Mənim böyük problemlərim var və mən bugün radiosonda öz nömrəndə qala bilməyəcəyimdən qorxuram. Bir yaxşı iş deyil, sənə belə gəlmir, deyə Marianna nəhayət soruşdu. Sadəcə olaraq, mənimlə görüşmək istəmədiyini desəydin, bu daha düzgün olardı. Olmaya sən vaxtını başqa cür keçirməyə düşünürsən. Səndə bir balaca həyatsızlıq var, deyə Drongo acıqlandı. Mən hələ vaxtımı başqa cür keçirəcəyim kimsə tapmamışam. Yəni, sən mənə sadəcə olaraq inana bilməzsən. Əgər mən bugün bizə görüşməyə lazım olmadığını deyirəmsə, demək bu ciddi məsələdir. Mən belə şeylərlə zarafat etmirəm. Nə olub? Mən bunu sənə deməyəcəm. Sadəcə, mənim sözlərimə inanmalısan. Ancaq bugünkü gecə, ancaq bir gecə. Mən başqa yerdə olacam və qadınla yox. Bu tamam başqa bir vəziyyətdir. Marianna 20 saniyə sükut etdi, yaxud 30 saniyə. Sonra bir qədər inamsızlıqla soruşdu. Bəs sən sabah da məşğul olacaqsan, Drongo amansızlıqla? Düşünürəm ki, yox, amma qabaqcadan heç nə vəd edə bilmərəm. Sən məni çox da ciddi saymırsan, deyə Marianna maraqlandı. Mənim sənə ilişdiyimi düşünürsən? Sənin analitik qabiliyyətinə sadəcə olaraq mat qalıram, deyə Drongo etiraf etdi. Yəni, sən heç nə başa düşmürsən? Bu gecə qabaqcadan bilinməsi mümkün olmayan ən gözlənilməz hadisələr baş verə bilər. Və mən səni təhlükəyə məruz qoymaq istəmirəm, çünki sən olduqca yaxşı insansan.
Sağ ol, Drongo'nun ağladığını işitdi və qaşqabağını tökdü. Bizə bu çatmırdı. Məni başa düşdün, deyə Drongo təkrar soruşdu. Bu vəziyyətdə mənim öz əhvalım da pozulub, amma belə lazımdır. Mənim balıqçılıq, yaxud bağçılıq məsələləri üzrə deyil, cinayət məsələləri üzrə ekspert olduğumu unutma. Məni başa düşdün? Hə, onun səsi sevimli oyuncağı əlindən alınmış bir qızcığın səsi kimi idi. Öz günahımdır, deyə Drongo acıqla düşündü. Cavan qıza baş qoşdum, bax belə axmaq iş oldu. Yaxşı, niyə ki cavan? Artıq onun 25 yaşı var və o heç də dünənki qızcığaz deyil. Bağışla, mən sabah sənə zəng edərəm, deyə əlavə etdi. Sən doğrudan zəng edəcəksən, deyə Mariana dəqiqləşdirdi. Drongo, söz verirəm, dedi. Nədən sözünü saxlaya bilməyib, əgər məni öldürməsələr, dedi. Yaxşı, mən hər şeyi başa düşdüm, gözləyəcəm. Drongo aparatı yığışdırdı. Həm ayıb, həm axmaqlıqdır. Cili ümumiyyətlə xatırlamasa yaxşıdır. Bəlkə həqiqətən bütün kişilər əclafdılar. Biz öz sevimli qadınlarımızı elə sanlıqla xəyanət edirik ki, yoxsa bunun adı xəyanət deyil. Məhramənə yaxınlıq zamanı kişi mənisində 50 milyonacan tənasül hüceyrəsi olduğunu nə vaxt sona demişdilər. İnsan idrakına, onun biologiyasına, onun psixologiyasına təsir göstərən 50 milyon hüceyrə. Və əgər əvvəlki kimi insan yeryüzü canlıların bioloji növlərindən biridirsə, onda istənilən kişinin bioloji tapşırığının çoxlu sayda qadınları mayalandırmaq olmasında dünyaya 20-30'dan çox uşaq gətirmək imkanı olmayan qadınların bioloji tapşırığının isə daha layiqlisini seçmək olmasında qeyri-adisinə yoxdur. Bizim prinsipal fərqimiz bundadır. Kişi yenisini, qadın isə yaxşısını axtarır. Şəxsi yaramazlığına haqq qazandırmaq necə də asandır, deyə Drongo kədərlə düşündü. Belə çıxır ki, biz hamımız bir qədər əclafıq. Bizə bu da azdır. Bizim sevimli qadınlarımız nə vaxt elə bu cür oyunlardan çıxmağa başlayanda, ağlımız başımızdan çıxır, şəxsi dəyərsizliyimizi hiss edərək, özümüzü güllə ilə vurur, rəqiblərimizi aradan götürürük. Əməllərimizə görə isə heç bir utancaqlıq duymuruq. O telefonu çarpayın üzərinə qoyub pəncərəyə yaxınlaşdı. Yaxşı ki, qarşıda bina falan yoxdur, yoxsa ona öz nömrəsindəcə snayper gülləsinə tuş gəlməmək üçün pərdəni çəkmək gələk olardı. Bütün binalar çayın digər sahilində, onun otelində çox uzaqda idi. Bununla belə Drongo pərdəni çəkdi. Sonra onun fikrindən aşağı inmək və birinci mərtəbədə yerləşən İtalyan restoranında şam etmək keçdi. Deyəsən, o taverna adlanırdı. Amma onun yemək istəyi yox idi, axşam saat 6-ya yaxın idi. Drongo yataqda əyləşdi və sabah səhərəcən öz nömrəsində qalmalı olduğunu qət elədi. Diqqətə layiq nə varsa, hamısını götür qoy edib, bütün söhbətləri aparıb, onun öyrənə və dəqiqləşdirə bildiyi bütün faktlar artıq toplanıb. Əgər o düzgün fikirləşirsə, onda artıq sabah gündüz Armand Kralinin 11 əvvəl baş vermiş müəmmalı ölümünün sirrini açə biləcəkdir. Əgər hər şey düzgündürsə, onda ancaq bir gecənin sabah olmasını gözləmək lazım gələcəkdir. Drongo çevrildi və yenidən telefon aparatını götürdü. Lakin tərəddüd etdi. Qabaqcadan zəng etmək olduqca pis əlamətdir. Bəs əgər o səhv etsə və sabah ona nəzərdə tutulduğundan tam vəhri cavablar verilsə, onda Lilya Kralinə zəng etmək istəyirdi. Amma indi hər halda bir gündə gözləməli olduğunu qənaətinə gəldi. Onu qabaqcadan arxayın etmək gərək deyildi. Ona özünün yeni faktlar aşkar etdiyini və indi onları uyğunlaşdıraraq öz yeni variantını qorub düzətdiyini deməyinə dəymirdi. Briggs yaxşı müstəntiq olub, amma bəzi əsas faktlardan yan keçərək onlara əhəmiyyət verməyib. O səhti faktorlara həddən artıq diqqət ayıraraq mövcud faktların başqaları ilə bir kompleksdə baxılmalı olduğunu başa düşməyib. Yalnız onda Armand Kralinin intihar etməsi əsas variantı ilə üst-üstə düşməyən yeni cəhətlər aşkar etmək olardı. Briggs başa düşmək olardı. Məktub, növbəti konserjin, evi yaxınlığındakı polis sabitinin mövcudluğu, qapının bağlı olması onu çaşdırmışdı. Hər şey intihardan xəbər verirdi. Lakin bəzi məqamlar hər halda bu variantı təkzib edirdi. Briggs isə onlara əhəmiyyət verməmişdi, onları duya bilməmişdi. O həlak olanın qolundakı ikinci zaponkanın, əgər onu mənzildə tapmayıblarsa, hara düşə biləcəyi barədə fikirləşməmişdi. O bankir Leonidovun nəvəsinin doğulması münasibətilə keçirilən şənliyə, bunun sanki heç bir şey ilə Armand Kralinin faciəsi ilə bağlı olub olmamasına diqqət yetirməmişdi. O Kralinin mənzilinin açarlarının hansı minvalla servanta düşməsini dəqiqləşdirməmişdi. Brek şaxarla üzmüşdü və Drongo bunun səbəbini bilirdi. 90-cı ilin əvvəllərində sabiqlərə çox da hörmət bəslənilmirdi. Artıq onda öz siyasi kariyerası barədə xüsusi arzuları olan Ivers Brek Armand Kralinin intihari ilə dərindən məşğul olmağı gərəkli sanmamışdı.
Onda keçmiş komsomol MK katibinin bu tərzdəki həyatdan gedişi təbii görünürdü. Bu intihar Latviyada son 50 ildə baş verənlərin bütün hamısı üçün keçmiş partiya və komsomol rəhbərlərinin günahlarının ümumi konsepsiyasına sığırdı. O zaman Moskvada da, Riqada da, Bakıda da, Belqradda, Sofiyada da, Buxaristdə də baş verən bu cür intiharlara daha heç kim təəccübləndirməmişdi. Bir an içində yüz minlərlə adamın satqınlara və qatı cinayətkara çevrildiyi, Almanyada isə bu xüsusilə çox idi. Dronqa keçmiş şərqi almanların Qarbaçova nə qədər məktubla göndərdiklərindən, onları yeni hakimiyyətin məhkəbə öz başınalığından xilas etmək üçün necə xahiş etdiklərindən xəbərdar idi. Amma heç kim onları havadar çıxmadı. Sovetlər İttifaqının bütün keçmiş müttəfiqləri, deməli, həm də Rusiya, Qərbi adı almanlara təslim edildilər. Sərhəd xidmətlərinin generalları ancaq ona görə həbsmə məhkum edilirdilər ki, onlar müstəqil dövlət olan ADR-in BMT üzvünün dövlət sərhədlərinin mühafizəsini təmin edərək öz xidməti vəzifələrini qüsursuz yerinə yetirmişdilər. Dronqo çox adamların belə ədalətsizliklərə dözməyərək onda həyatla haqq hesabı üzdüklərini, ürək tutmalarından öldüklərini və xəstəxanalara düşdüklərini bilirdi. Onun bu statistikadan xəbəri var idi. Ivar Spreykç da bunu bilirdi. O, Armand Kralin kimi bir adamın Sovet hökumətinin onun kiçik ölkəsini etdiyi bütün pisliklərin əvəzi olaraq həyat ilə hesabını sadəcə olaraq müthişcəsinə çürütməli olduğuna əmin idi. Əgər Moskvadakı uğursuz qiyamdan sonra nəhəng ölkənin ən böyük rəsmilərindən biri, sabiq daxili işlər naziri Pugo özünü güllə ilə vurmuşdusa, onda nə vaxtsa Pugonun rəhbərliyi altında çalışmış olan Armand Kralinin nə üçün illər sonra o da olsa bu cür etməməli idi? Əgər 91-in avqustunda qiyamın suqutundan sonra keçmiş ölkənin ən şərəfli və qoçaq döyüşçülərindən biri olan Marşal Axromeyev özünü asmışdırsa, onda nə üçün başqaları da belə etməməli idilər? Breks Pugonun, Axromeyevin və onlar kimlərin dövlətçiliyinin əsaslarını müqəddəs bir inanla müdafiə etdiklərini və öz ölkələrinin vətəndaşlı olduqlarını başa düşə bilmirdi. Bu adamlar ölkələrinin dağılmasında 91-in avqust günlərindən dərhal sonra başlanmalı olan labüd müzəffərlər savaşında iştirak etmək istəmirdilər. Lakin Armand Kralin ilə bağlı olan vəziyyət tamamilə başqa idi. O, deportasiyalara və işgəncələrə görə cavabdeh deyildi. O, artıq ümumi dağılma dövrünü yaşamışdı və artıq yeni gerçəkliklə barışmışdı və o, arvadını çox sevirdi. Belə bir adam arvadı ilə vidalaşa, katibini yanına çağıra və orada özünü asmaq üçün sakitcə atası evinə yollana bilməzdi. Drongonun bu günlərində Armandın xarakteri barədə işlədiyi hər şey onu intihar etməsi variantının ziddi nə idi? Onda Drongo sanki yeni bir divarı kərpic-kərpic düzərək başqa bir variantı yaratmağa başladı. İndi isə o ancaq sabahki günün gəlişini gözləməyə düşünürdü. O sonuncu zəng etmək üçün telefonu götürdü. Drongo həmişə sarıq yatırdı. Belə yatması çox illər əvvəl İndoneziyada onun həyatını xilas etmişdi. O, ətrafında baş verən hər şeyi eşidir, istənilən bir sözə reaksiya verirdi. Anası tez-tez onun təhlükə anında istənilən xışıltıdan oyanmağa hazır olan canavara bənzədiyini deyərdi. Bəlkə buna görə Drongo həmişə tək yatırdı və son iki gündə Marianne ilə yatanda yanında kənar adamın hənirini hiss edərək normal yuxulaya bilməmişdi. Hətta bu Marianne Delceva kimi belə sevimli bir adam olsa da. Amma bu gecə o yatağında uzanmışdı və yad adamın gəlişini gözləyirdi. Drongo onun hökmən peyda olacağına əmin idi. Yalnız gözləmək qalırdı. Adətən hamının yuxuya daldığı və holda ancaq yarı yuxulu qapıçının növbə çəkdiyi sabahın 5-ci saatında dəhlizdə səs eşidildi. Kimisə ehtiyat yanğın pilləkəni ilə mərtəbəyə qalxaraq oraya daxil oldu. Bu adam ona hansı nömrəyə getmək gərək olduğunu bilirdi. O ətrafa boylandı və Drongonun qaldığı nömrəyə tərəf yönəldi. Dəhlizə sakitlik hüküm sürürdü. Ətrafda hamı yuxuya dalmışdı. Adam ehtiyat universal kartı çıxartdı və onu sakitcə siqnal lampasında gizlərərək qapını açdı. Qapı səssiz-səmirsiz açıldı. Adam içəri daxil oldu. O, hündür boylu idi. İdmançılara xas olan bədən quruluşu var idi. Onun yaşı 40-dan artıq olmazdı. O, silahı çıxardı. Səs salmamağa çalışaraq səs boğanı taxdı və çarpaya doğru geridi. Ay işığında dial altında yatanın figuru dəqiq görünürdü. Adam silahı qaldırdı və yatmış ekspertə 4 dəfə atəş açdı. Sonra onun başına sınaq atəş açmalı olduğunu düşünərək bunu da etdi. O çarpayının yanına keçdi. Ona yaxınlaşdı, ədiyalı çəkdi. Elə bu an kimisə gülüşünü işitdi. Həminlə ışıq yandı, qatil döndü və quruyub qaldı. O otağın o biri başında Drongo və onun dostu Edgar və Cəminiz kürsülərdə əyləşmişdilər. Hər ikisi qara geyimində idi və hər ikisinin əlində silah var idi. Tapancanı at, deyə Edgar latış dilində əmr etdi. Heyətə gəlmiş qatil tapancanı yatağın üstünə atdı və Drongonun uzanmalı
olmalı olduğu yerə baxdı. Bunlar hələ bir gün yarım əvvəl Riqaya uçub gəlmiş Vedaminisin qaldığı qonşu nömrədən olan adi yastıqları idilər. Edgar keçmiş həmkarları ilə əraqə yaratmış və qatillə qarşılacaqları üçün əlüstü ki tapanca tapmışdı. Lakin Edgar Vedaminisin Lechvaya gəlişindən heç kimin xəbəri yox idi. Bu gecə Drongo və onun köməkçisi qatilin gəlişini gözləyirdilər və artıq onu qarşılamağa hazır idilər. Drongo kürsüdən qalxaraq yatağına yaxınlaşdı. Hər şey bitdi, dedi. O dəlik deşik olmuş yastıqları görüb başını buladı və qatilin tapancasını götürdü. Qatil xırıltılı səslə, hardan bildiz? Mənim gələcəyimi hardan bildiz? Drongo qəzəblə, ağlıma gəlmişdi, dedi. Edgar, biz qonağımızı polisə təhvil verə bilərik. Onların necə sevinəcəklərini təsəvvür edirəm. İndi zəng edərəm, deyə Edgar dəstəyi qaldırdı və nömrəni yığdı. Yəqin, siz də zəng etməli və işin uğurla tamamlanması barədə bildirməlisiniz, deyə Drongo qatilə müraciətlə ehtimal etdi. Düzdür, axı sizin köməkçiniz olmalıdır. Dünə sizi zəng edərək məni aradan götürməyi təklif edən və bir vaxtlar Armand Kralini öldürməkdə köməkçisi olduğunuz həmin adamı deyirəm. Sizə bunu kim deyib? Qatilə əsəbləşdi. Sizin bütün bunları hardan bilirsiniz? O güclü ləhcə ilə danışırdı. Sizin yaxşı yadda qalan səsiniz var. İki gün əvvəl siz mənə zəng etmişsiniz, deyə Drongo gülümsündü. Sizi tanımaq çətin deyil. Mən heç kimə zəng etməmişəm. Yoxsa buraya mənimlə oynamağa girmisiniz, dedi. O azca əyildi və birdən əvvəllər özünə heç vaxt rəva bilmədiyi şey etdi. Qollayılandı və qatilin sifətinə möhkəm zərbə indirdi. Drongo həyəcanla alçaq, dedi. Bu mənə görə deyil, bu Armand Kralinə görədir. Yox, düz deyil, bunu mən etməmişəm. Siz ancaq kömək etmişsiniz, deyə Drongo bildirdi. Mən sizin iştirakınızın dərəcəsi barədə polisə özünüzün danışacağınızı düşünürəm. O qollayılandı və qonağı sifətinə bir zərbə dəndirdi. Bu da Lilya Kralinin adından, dedi. Daxilindəki dəhşətin inikası qatilin simasına əkk olunmuşdu. Onun üçün ağrılı olan zərbələr deyildi. Bu amma müəmmalı adamın 11 il əvvəl baş verənlərin hamısından xəbərdar olması idi. Onun uzanmış, üzündə qırmızı ləkələr peyda olmağa başladı. Sol yanağı həyəcandan səyridi. Edgar başını bulayaraq məzəmmətlə, Drongo, onun tutulanı vurması Edgarın xoşuna gəlməmişdi. Drongonun həyatında elə heç vaxt belə bir şey olmamışdı. 15 dəqiqədən sonra atelə gələn polislər qatili özləri apardılar. Hadisə yerinə gəlib çıxan polis rəisi, Wildes Branch nə baş verdiyini sübh tezdən ekspertin qaldığı nömrəyə soxulan qatilin qəribə hərəkətlərinin səbəbini anlaya bilmirdi. Drongo baş verənləri səbirlə müfəssəl şəkildə ona izah etdi. Amma Will Sprinch'in hələ də heç nə anlamadığı hiss olunurdu. Günorta Avqustla qədim zəng etdi. O Drongonun xahiş etdiyi hər şey öyrənə bilmişdi. İki suala verilən iki dəqiq cavab 11 ildən sonra bu işə qəti olaraq bağlayırdı. İndi Drongo hər şeyi bilirdi. O yalnız bundan sonra, bu artıq günorta saat 3 radələrində olmuşdu. Polis rəisindən bu günlərdə onun görüşüb söhbət edə bildiyi adamların hamısını toplamağa xahiş etdi. Wildes Branch'in təklifi ilə görüş onun kabinetində oldu. Buraya gələnlər təkcə Drongonun özü və Edgar Vedaminis deyildilər. Lilya Kralini polis rəisinin kabinetinin əl arabasında gətirmişdilər. Belə ki, artıq müstəqil hərəkət etmək onun üçün çətin olmuşdu. Vespildən Andres Kalbini buraya çağırdılar. Erik Tulikin gəlməsini xahiş etdilər. Nikolay Ryabovu gətirdilər. Cənab Branch'in şəxsi xahişi ilə deputat Ivar Spreks gəldi və o bir qədər kənarda pəncərənin yanında əyləşib, hesabı aldı pəncərəyə döyəcləyərək bu qəribə görüşün nə ilə bitəcəyini görürüzəyirdi. Avqustla Qadinç də hiss olunmadan içəri girdi və qapının yanında özünə yer elədi. İnd Piesis və İngridə Peterson da gəlib çıxdılar. Faciənin baş vermiş olduğu evdən Natalya Nikolayevna artıq yetkinlik yaşına çatmış olduğu oğlu Yura ilə gəldilər. Emil Kloviç çağırılış vərəqi ilə çağırtırılan Inna Markovna da ilə bir gəlib çatdı. Bu qadın şəxsən polis rəisinin şiddətini bildirdi. Sonra deputat Breykşə, polisi və şəxsən Drongonu nəzərdə tutmaqla müstəqil xəfiyyələrin öz başınalığından şikayət etdi. Nəhayət Drongonun xahişi ilə Brinçin kabinetinə Tatyana Fişkovanı və jurnalist Mariana Delçevanı dəvət etdilər. Hamı öz yerini tutandan sonra Drongo otağın ortasına çıxdı. Polis rəisi tanımış ekspertin danışmağa hazırlaşdığını bildirdi. Amma bununla belə onu böyük bir maraqla izləyirdi. Belə müəmmalı bir cinayətin üstünü təhqiqatın bitməsindən 11 il sonra açmağı yalnız böyük peşəkar bacara bilərdi. Breykş qaşqabaqlı oturmuşdu. Bu tamaşa onun ürəyincə deyildi, amma sonradan bu Moskvada bazın istənilən variantı rahatca təksib edə bilmək üçün sonracan onu dinləmək fikrində idi. Drongo buraya toplaşanları nəzərdən keçirdi. Gəldiyiniz üçün sağ olun, deyə sözə başladı. Belə bir vəziyyətdə olmasına baxmayaraq, buraya gəlməyə imkan tapdığı üçün Kralinə xüsusilə təşəkkür edirəm. Mən sizə qədim bir evdə, Armand Kralinin atasının mənzilində baş vermiş cinayət haqqında danışmaq istəyirəm. Və bunun yaxşıca planlaşdırılmış qətl hadisəsi olduğunu bəri başdan deyəcəm. Ayvar Brek sözünü saxlaya bilmədi. Gürültülü ibarələrə sözə girmək gərək deyil.
Əgər sizin konkret faktlarınız varsa deyin. Əgər belə bir şey yoxdursa da bizə kriminalistika dərsliklərindən maraqlı əhvalatlar danışmağın yeri deyil. Cənab Drongo, buraya toplaşanlar uşaq deyillər. Deyəsən siz haqlısınız, deyə Drongo təsdiq etdi. Buraya Armand Kralinin qətlinə birbaşa, yaxud dolayısıyla aidiyyət olan adamlar yığışmışdılar. Oturduğu kürsünün tutacağından yapışan Lilya, siz qətil dediniz, deyə yenidən soruşdu. Onun həyəcan keçirdiyi göz qabağındaydı. Bəli, deyə Drongo'dan təsdiq etdi. Yaxşıca planlaşdırılmış və hazırlanmış qətil. Və indi biz ərinizin qatilinin kim olduğunu artıq bilirik. Ham quruyub qaldı. Natalya Nikolayevna oğlunun əlindən yapışdı. İnna Markovna mısmarığını salladı. Ingrida ekspertin növbəti sözünü gözləyərək nəfəsini qısdı. Həmin adam indi bizim aramızda əyləşib, deyə Drongo elan etdi. Və o, Armandı lap uşaqlıq çağlarından tanıyırmış. Bu cinayəti də məhz o törətmişdi. Drongo əlini uzatdı və Emil Klovisi göstərdi. Onun yanında əyləşən Inna Markovna qeyri-ixtiyarı olaraq kənara çəkildi. İntifiyyəsiz bərkdən nəfəsini dərdi. Siz məndən şübhələnirsiniz, deyə Emil sakitcə soruşdu. Amma onun bərk həyəcan keçirdiyi solunurdu. Şübhələnmirəm, deyə Drongo düzəliş verdi. Sizi təksirləndirirəm. Siz dəli olmusunuz? Emilin dodaqları səyridi. Drongo sanki prokuror ittihamına hazırlaşaraq ona doğru iki adım atdı. Siz bir evdə yaşayırdınız, deyə davam etdi. Armandla siz lap uşaqlıqdan tanışıydınız. Mən hətta sizin Armandın pərəstişkarı olduğunuzu da mümkün hesab edirəm. Lakin sonradan sizin yollarınız ayrılıb. Polisə sizin evə tanınmış pedofillərin, həmçinin onların argiyalarının, iyrənc şəkillərini çəkən fotoqrafın gərgət etmələrindən xəbər tutublar. Polis bu haqda agentura məlumatı alsa da, bu işdə konkret olaraq kimin məşğul olduğunu öyrənə bilməmişdi. Məhz buna görə sizin evin yanında 2 gün ərzində polis maşını növbə çəkmişdi. Mən dünən gecə cənabla Qadinçdan içərisində 2 zabit olan maşının demək olar ki, 2 gün ərzində həmin dalanda növbə çəkməsinin səbəbini aydınlaşdırmağını xahiş etdim. Bu, cavabını bilməkdə mənə kömək etməsi üçün ona verdiyim suallardan biri idi. Avqust Karloviç onların sizin evi hansı məqsədlə nəzarətdə saxladıqlarını, amma doğrusu o vaxt heç nə görə bilmədiklərini aydınlaşdırdı. Siz isə, Klovis, özünüzə mütləq aliblər yaratmaq üçün evinizin yaxınlığında polis zabitlərinin növbə çəkmələri kimi bir şeydən istifadə etməyə qərar almaqla doğrudan da qətil dahisi kimi hərəkət etmişsiniz. Breg Strongoya diqqətlə qulaq asaraq pəncərəni tıqqıldatmasına ara verdi. Hər şeylə bu cürdə olmuşdu, deyə Tolik söhbətə qarışdı. Biz tanış olmayan və evə girən hər bir uşağa diqqət yetirməli idik. Ümumiyyətlə, bütün kənar adamlara diqqət yetirməli idik. Düzdür, amma cənab Klovisə kiçik bir xəta yüz verir. Adətən pedofil orgiyalarının şəkillərini ona gətirməklə məşğul olan fotoqraf, sonradan Armand Kralinin tapdığı bir neçə şəkli təsadüfən pilləkəndə salır. Belə bir iğrənçlik Kralinə xoş gələ bilməzdi. O kağıza çox təəssüflər olsun sözlərini yazır və məktubu imzalamadan fotoşəkli ona bürkərək qorusunun qapısına dürtür. Mən onların arasında xoşa gəlməz bir söhbət olduğundan da şübhələnirəm. Oğul arzusunda olan Armand qonşusunun və çoxdankı tanışının bu meyli anlaşılan deyildi. Onda Emil ifşonla biləcəyini anlayır. Bu, onu tamamilə dahiyyənə bir hərəkət düşünməyə və həyata keçirməyə vadar edir. Emir Bankir Lənidovun qonaqlarının nə vaxt yığışacağını bilirdi. Yahudilər və müsəlmanlar uşağın dünyaya gəlişinin 40-cı gününü şadyananlıqla qeyd edirlər. O, həmin gün Bankir Lənidovun çoxlu qonaqları olacağını bilirmiş. Kanşiyer Skalbini 3-cü mərtəbəyə, Lənidov gilə qalxan hər kəsi buraxmaq barədə xəbərdar ediblər. Bu, özünə məxsus bir parol olub. Buna görə də axşam fotoqraf Emil Klavisin yanına gələn zaman o sakitcə Bankirin evinə şadyanalığa getdiyini bildirir. Əlbəttə, əgər o Klovisin yanına getdiyini desəydi, onda növbəçi Skalbi ona diqqət yetirərdi. Lakin fotoqraf, yəni dovlar gilə getdiyini bildirir və Skalbi daha heç nə soruşmur. Maşında iləşən polis sabitlərinin də Bankirin mənzilindəki şadyanalıqdan xəbərləri olub. Lənidovun bütün qonaqları çıxıb gələndən sonra isə fotoqraf Emil Klovisin yanında qalır ki, heç kimin bundan xəbəri olmur. Axşam Emil Armanda zəng edir və onun tapdığı fotoşəkillərin haradan çıxdığını ona izah etməyə başlayır. Onlar uşaqlıqdan adət etdikləri kimi rusca danışmırmışlar. Kralinin müavini intipiyyəsiz Armandın kartlar haqda söhbətini eşidib. O, maliyyəçi olması etibarilə söhbətin elə həmin vaxt yeni kredit kartlarının emisiyasını həyata keçirən bankın kredit kartları barəsində olduğunu qərar alır. Rus dilində fotoqrafiya sözünü tez-tez kart sözü ilə əvəz edirlər. Armand dilxor imiş və öz vəziyyətini gizlətmirmiş. Sonradan onun arvadı da onun əsəb keçirdiyinə diqqət yetirilmiş. Emil isə Kralinlə olan söhbətindən sonra səhər Armandın atasının həmin vaxt təmir olunan mənzilə gələcəyini dəqiq bilirmiş.
Piyesiz cib dəsmalını çıxardı və alnını sildi. Drongo tam sükut içində davam etdi. Polis maşını bütün gecəni evin yanında növbə çəkir, amma evin yaxınlığından heç kim keçmir. Səhər tezdən Ryabov növbəni qəbul edir və demək olar ki, dərhal da Armand Kruelin gəlib çıxır. O maşınını evin yanında saxlayaraq yuxarı qalxır. Lakin Emil Armandın öz katibin Grida Peterson da buraya çağırdığını bilə bilməzdi. Armand mənzilə qalxır. Burada pəncərlər açıq imiş, çünki bir gün əvvələ qədər burada rəngsazlar işləyə bilərmiş və otaqlardan möhkəm boya qoxusu gəlirmiş. Bu an Emil mənzilin qapısını döyür. Armand qapını açır. Emil güya məsələni aydınlaşdırmaq üçün uşaqlıq dostunun yanına daxil olur. Mən orada məsələ baş verdiyini bilmirəm, amma ehtimal ki, Emil Clovis adi klaforumdan istifadə etmişdir. Vəziyyətdən istifadə edərək arxadan yaxınlaşır və sadəcə olaraq öz qonşusunu bihuş edir və o döşəməyə yıxılır. Bu zaman Emil qurbanını tutmağa macal tapır, amma bunu elə kobudluqla edir ki, zaponka Armadın qolundan qoparaq pəncərəyə doğru sıçrayır. Çox idi bıçaq altında divara dəyir və oradakı xırdaca uyuqda ilişib qalır. Sonra Clovis köməkçisini kartlarını Armandın tapdığı həmin fotoqraf mənzilə buraxır. Emil ağzını əyərək Drongonu dinləyirdi və yalnız üzündəki qırmızı ləkələr onun vəziyyətini büruzə verirdi. Drongo qəzəblə, Clovis və fotoqraf ilgək düzəldirlər deyə davam etdi. Kətili götürürlər və zavallını çılçırağın qarmağından asırlar. Mənzilin pəncərələr açıq olduğu üçün xloforum tez çəkilir. Yəqin ki, qurbanın ağzında bağlayıblarmış. Amma Armand ayaqlarını atmağa başlayanda onun əllərini möhkəmcə tuturlar. Bu zaman onları da bək sıxıblar ki, nəticədə qançırlar yananır. Sonra isə mənzilin qapısını döyməyə başlayır. Qatilləri necə bir təlaş bürüdüyünü təsəvvür edirəm. Onlar bu vəziyyətdə bunun onlara elə verə biləcəyini dərk eləmədən həyəcanla mənzilin bütün pəncərələrini bağlamağa başlayırlar. Sonra Ingrid aşağı konsyerjin yanına düşən zaman onlar tez mənzildən çıxaraq ona çarla bağlayırlar. Və cinayətin artıq üstünün aça biləcəyini başa düşərək Clovisin mənzilinə adlayırlar. Ingrida ehtiyat açarları götürən Ryabovu gətirir. O qapını açır və dara çəkilən aşkar edir. Elə burada Nikola Ryabov səhv buraxır. O evin yanında növbə çəkən polis sabitlərini gözləmək əvəzinə qonşuların qapılarını döyməyə başlayır. Ryabov ürəkdən gələn bir səslə, "Əgər belə bir cəsədi tapsaydınız, görərdim, mən yerimə nə edərdiniz?" dedi. Mən sizi günahlandırmıram, deyə Drongo tutqun halda izah etdi. Mən ancaq sizin səhviniz haqqında danışıram. Siz qonşuların qapılarını döymüsünüz. Əlbəttə, Berezkinlər çıxırlar, lakin Natalya Nikolayevna heç mənzilə də daxil olmayıb, həyatında ilk dəfə ölü adam görmüş oğlunu demək olar ki, dərhal götürüb aparıb. Onların hansı vəziyyətdə olduğunu təsəvvür edə bilirsiniz. Bu zaman Ingrid aşağıda olub. Əlində ehtiyac açarlar olan Ryabovdan başqa mənzilə yalnızca bir adam daxil olub. Məhz bu vəziyyəti sizin diqqətinizə çatdırıram. Qapı açılandan sonra içəriyə yalnız o daxil olub. Bu, Emil Clovis olub. O açarları gətirir, lakin onları qapının içəri tərəfindən taxa bilmir. Birincisi ona görə ki, qapı konsyerjin ehtiyat açarları ilə artıq açılıbmış. İkincisi isə Natalya Nikolayevna qapının yanında dayanıbmış. Onda Clovis şəraitdən istifadə edir və açarları poliyetinin örtüklə örtülü olan servantda gizlədir. Bu şkaf idi, deyə Briggs cücəliş verdi. Servant yox. Drongo başını tərif etdi. Siz haqlısınız. Bu həqiqətən şkaf olub. Açarlar nədənsə sonra sizin heç bir təcrübənizə səbəb olmadan orada qalıb. Amma bu azmış. İndi nə etmək lazım gəlir ki, qətlə getirilərin əlində qalmış qançırlara heç kim diqqət yetirməsin. Emil polis sabitlərinin məzdə gəlib çıxmalarını gözləyir və həlak olana ilk yardım göstərməyi onlara təklif edir. Axı həmin an hadisə yerində yeganə həkimi olub. Diqqət yetirin, o polis məzabitlərinin nə zaman mənzildə olacaqlarını səbirlə gözləyir ki, sonradan onlar onun alibini təsdiq etsinlər. Mən isə Clovisin dünən mənə zabitlərlə bir yerdə mənzilə daxil olmasını söyləyərkən yalan satdığına diqqət yetirdim. Nə etməli, belə hallarda kiçik şəhərdən böyük iblis törəyər deyiblər. Polis sabitləri kəndiri kəsirlər. Clovis isə bu zaman dəridən qabaqdan çıxır ki, cəsədin yıxılması tamaşasını düzəltsin. Ona mərhumun əlindəki qançırları izah etmək lazım idi. O bunu mənə demişdi, deyə Tulik yenidən söhbətə qarışdı. Onun mənə həlak olanın əlini çox bərk sıxmışam, orada göyərmələr qalacaq, sözlərin mənə deməsi mənim yadımdadır. Mən hələ onda mərhumun bədənində hansı göyərmələrdən söhbət gedə biləcəyini təəccüb etdim. Lakin Clovis cavab verdi ki, bədən isti olduqca hər şey ola bilər. O sizə yalan satıb. Siz isə bunun müstəndiqə təkrar etmişsiniz. Ayvars Briggs isə öz növbəsində əldəki bu göyərmələrin haradan çıxdığını ekspertlərə izah edib. Rəsmi cəhətdən o haqlı olub. Əgər zavallının nasılmasından dərhal sonra cəsədi qarmaqdan çıxarsaydılar və bu zaman onun əlini möhkəmcə sıxsaydılar, onda orada qançırlar qala bilərdi. Lakin Armandın qətlindən artıq xeyli vaxt keçmişdi. Özünüz fikirləşin. Ingrida mənzilin qapısını xeyli döyüb, sonra ora zəng edib. Məllatışların dözümlü xarakterini bilən bir adam kimi onun dərhal Ryabovun arxasınca qaçdığını düşünmürəm. İndi hesablayın. 50 Ryabov hər mərtəbədə dayana-dayana ikinci mərtəbəyə qalxana kimi nə qədər vaxt keçərdi?
Üstəlik zənglərə və polis zabitlərinin axtarışına sərf olunan vaxtı da buraya əlavə edin. Ən az 20 dəqiqə keçməli idi və mən xüsusi olaraq bunu saymışam. Belə ki, Emil Klovi sizi aldadıb, cənab Tolik. Şəraitdən istifadə eləyib və aldadıb. Tolik burnunun altında nəyəsə mızıldandı. Sonra döndü və Emil Klovisə ilə nifrətlə baxdı ki, o hətta yerində qurcalandı. O Armandın ona yazdığı məktubdan da istifadə edir. Lakin indi öz keçmiş pərəştişkarına qarşı, deyə Drongo bildirdi. Sonra isə bir neçə saat gözləyir və artıq evə xeyl adam yığışanandan sonra qətildə ortaq olmuş həmin o fotoqrafı diqqəti çəkmədən yola salır. Bəlkə onlar onun mənzilində hələ bir neçə gün də oturub gözləyiblər. Emil qonşusunun arvadının yanına gedərək onu sakitləşdirməyə çalışana kimi, axtarmağı heç kimin ağına belə gətirmədiyi qatil onun mənzilində oturub gözləyib. Tron qorxasını Emilə çevirdi. Emil sanki birdən-bir ekspertin onu saldığı hipnoz yuxusundan ayıldı. Bütün bunlar yalandır, deyə bağırdı. Heç nəyi sübut eləyə bilməz. Tron Emilə tərəf dönərək, İndi mən dünən Triumf Agentliyinin rəhbəri Cənab Lagadinçdən aydınlıq gətirməyə xahiş etdiyim ikinci sual barədə danışacağım. Mən sizin 99-cu ildə Almaniyada nə üçün qayıtdığınızı müəyyənləşdirməyə xahiş etdim. Məsələ ondadır ki, mən sizin yadınızda olduğu kimi dünən sizin evinizdə oldum və siz öz kabinetinizə girmək və oradan asılmış fotoşəkilləri nəzərdən keçirmək imkanını mənə verdiniz. Siz səhvə yol verdiniz, Clovis. Orada fillərin və maharcarların arasında sizin Dortmund-dakı klinikanızın fonunda çəkilmiş fotoşəkliniz var. Siz elə tərzə çəkilmişsiniz ki, üstünüzdə sizin soyadınız olan lifpəçik arxanızda nəzərə çarpır. Siz isə mənə lisensiya almadığınızı demişsiniz. Deməli, aldatmışsınız. Mən sizin 99-cu ildə Almaniyada nə üçün qayıtdığınızı aydınlaşdırmaya xahiş etmişdim. Axı, əslində siz orada öz ixtisasınız üzrə işləmək hüququ əldə etmişdiniz. Lakin siz, pedofiliyaya olan hərisliyiniz sizi pis günə qoydu. Elə orada da belə bir qalmaqalla əlaqəli olmuşsunuz. Alman dövləti sizin vizanızın və işləmək icazənizin müddətinizi atmaqdan imtina etmişdir. Bax, buna görə siz geriyə, Latviyaya dönməli olmuşsunuz. Siz fitnəkarsınız, deyə Klovis stuldan sürəyərək çığırdı. Sizin heç bir sübutunuz yoxdur. Drongo sakitcə, birincisi, sizi Almaniyadan həqiqətən qovublar, dedi. Özü də bu faktı isbat etmək asandır. Emin nəfəsini dənərək, bu olma Alman hökumətinin fitnəsi idi, dedi. İkincisi isə, bunu mövcudluğuna nə sizin, nə də təəssüf ki, müstəntiq Ayvars Breikşin gümanı olmayan, bax, bu cismi tapmaq müyəssər olub. Hərçənd, o bu cismi axtarmağı borçlu idi, lakin o pəncərəni açmağı fəhm eləyə bilməmişdi. Deputat qəzəblə, məni səfək yerinə qoymaq lazım deyil, deyə bağırdı. Mən ancaq Lilian Nərinin ikinci zaponkası barədə deyirəm, deyə Drongo bildirdi. Budur o. Zaponka pəncərəyə doğru uçub və divarda ilişib qalıb. O pəncərəni dəyişən inşaatçılar bu yaxınlarda tapıblar. Drongo zaponkanı polis rəisinin qarşısındakı masanın üzərinə qoydu. Brek sustu. Tolik ona baxdı və başını buladı. Natalya Nikolayevna qorxaraq qışqırdı. Tatiana Feşkovanın rəngi qaçdı və yanında iləşən jurnalist qıza nəzər saldı və birdən Marianna ilə Drongonun bir-birinə yaxşı tanışdan daha yaxın olduqlarını anlamağa başladı. Gənc qadın ekspertin hər kəlməsini həddən artıq emosiya ilə qəbul edirdi. Tatiana bəlkə buna görə hərarətlə ona gülümsündü. O isə minnətdar baxışlara cavab verdi. Onların ikisi üçün vahiməli idi. Drongo isə yenidən qatilə müraciət edərək davam etdi. Üçüncü isə Clovis, sizi görünmək istədiyiniz qədər də sadədil adam deyilsiniz. Dünən axşam mənim gedişimdən sonra siz kabinetinizdəki şəkillərə mənim baxmağıma cəzə verməklə necə bir səhv buraxdığınızı görünür, başa düşmüsünüz. Başa düşmüsünüz ki, mən sizin kralinin qətlindəki iştirakınızı hesablayıb tapa bilərəm. Bundan sonra siz öz köməkçiniz, kartları pilləkəndə salıb itirən, Armand kralini öldürməklə sizə yardım edən və bir neçə gün əvvəl Riqadan çıxıb getmək təklifi ilə mənə zəng edən həmin fotoqrafı mənim yanıma göndərmişsiz. Mən sizə köməkçinizin səhv etmədiyini demək istəyirəm. O mənim nömrəmə daxil oldu və 4 dəfə mənə atəş açdı. Əgər mən yataqda olsaydım, onda yəqin ki, salamat qalmazdım. Və Drongo döndü. Mariannaya nəzər saldı. Mariannanın gözləri yaşlı idi. O nəhayət, Drongonun bir gün əvvəl onunla görüşməkdən nə üçün imtina etdiyini anlamışdı. Bu hekayət onun üçün ən gözlənilməz izahəti idi. O bir an belə itirmədən Drongodan üzr istəmək hazır idi. Lakin Drongo bu qədər adamın qarşısında ona bu imkanı vermək istəməzdi. O qadınlarla münasibətini görk edərək onları etibardan salmağı xoşlayan deyildi. Sizin köməkçiniz həm Armand Kuhalin ölümü, həm də qalan hər şey barədə artıq polisə istifadə verib, deyə Drongo Klovisə bildirdi. Cinayət əməllərinizin məcmunusuna görə hər ikiniz ömürlük həbs gözlədiyini düşünürəm və mən bundan əsla təəssüflənmirəm. İndi yeganə olaraq sizin itinizə, yiyəsini itirəcək o dilsiz ağılsız məxluq mənim həqiqətən yazığım gəlir. Klovis çaşqın baxışlarla yanındakı adamlara göz gəzdirərək Drongonun qarşısında dayanmışdı. Deputat Breikş üz gözünü turşutmuşdu, ayağa durdu. Tənə ilə tanınmış həkimin oğluna baxın, mənim heç yatsam yuxuma da girməzdi, deyə dedi və otaqdan çıxdı. İnna Markovna həyəcanla əclaf, misli bərabəri olmayan əclaf, dedi.
Lakin bütün baxışlar Lilya kralına dikilmişdi. O kürsünü döndərdi və ərinin qatilinə yaxınlaşdı. Onun gözlərinə baxdı. Çox sakitcə, mən sizin gözlərinizi görməyi dünyada hər şeydən çox istəyirdim, dedi. Mən sizin haradan çıxdığınızı bilmirəm. Bəlkə sizi iblis göndərib, ya siz elə iblisin özü olmaq istəmsiniz. Ancaq mən sizi qarğıyıram, sizi lənətə gələsiniz və ömrünüzün son gününə kimi istirab çəkmək üçün uzun, çox uzun bir ömür sürəsiniz. Lilyanın həqiqətə nə qədər yaxın olması heç onun özünün ağına belə gəlmir, deyə Drongo düşündü. Yeryüzündəki bütün həbsxanalarda pedofilləri amma yoxdur. Qarşıda Emil Clovis'i əsil cəhənnəm gözləyirdi. Epilog. Tongo və Edgar Verdamini sabah limanında gözləyərkən Dan yeri yeni çağırdı. Edgar Verdamini heyecanla, sən mümkün olmayan edə bildin, dedi. Üstündən 11 il keçəndən sonra qətlin üstünü açdın. Drongo, geç tez bu baş verməliydi, dedi. Clovis onsuz da ilişməliydi. Cəzasızlıqdan yalancı bir arxayınlıq hissi törəyir, sanki bunu yaxşı bilirsən. Bilirəm, deyə Edgar təsdiq etdi. O üzünü çevirdi və xeyli sükuta daldı. Sonra dedi, sən həyatında ilk dəfə adam vurdun. Əvvəllər səndə belə şey görməmişdim. Özümü saxlaya bilmədim. Təhqiqat apardığım bütün gün müddətdə nəyə hazırladığımı bilirsən? Qatilin sifətinə zərbə ilişdirmək. Lilya Kralinin həyatını puç edən, Armand Kralinin kimi belə dəyərli insanı öldürən alçağı tapmaq və ona yaxşıca ilişdirmək. Yeri gəlmişkən, mən bugün lap ertədən qəbristanlığa getdim və Armandın məzarı üstünə çiçəklər qoydum. Edgar narazılıqla, gərək mənə də deyərdin, dedi. Dünənki hadisədən sonra səni oyatmaq istəmədim. Həm də mən tək deyildim. Veydaminiz başa düşdü. Marianna ilə getmişsən, dedi. Sənin rifə sabah yatmaz adam olduğunu sənə deməyiblər. Niyə ki, deyiblər. Elə sən özün də daim bundan danışırsan. Yeri gəlmişkən o Moskvaya bizim yanımıza gəlməyə hazırlaşır. Edgar çaşqınlıqla dedi. Bircə bu çatmırdı. Elə bu an telefon zəng çatdı. Dron göz aparatını çıxardı. Alo? O, Lilya Kralinin səsini eşitdi. Sizə demək istəyirdim. Heç nə demək lazım deyil, deyə Drongo onun sözünü kəsdi. Hər şey bitdi, siz haqlı çıxdınız. Əriniz intihar etməyib və əgər siz Allah'a inanırsınızsa, onda ərinizlə cənnətdə görüşəcəyinizə də inanmalısınız. Lilya dedi, mən artıq onunla cənnətdə olmuşam. Düz 20 il. Qarşıda isə bizə bədiyyət gözləyir. Mən hər halda onunla olacam. Orta mən onu tapacam. Mənə inanırsınız? İnanıram, deyə Drongo cavab verdi. Mən sizə tamamilə inanıram.